Bir sana söylemirəm ceyran baxışlı baxışın ovundan eyliyər bana. Sana söylemirəm maral duruşlu semtimi attımın hürküdərsən. Sana söylemirəm gülsən, çiçəksən, gül kimi ətrini tez itirərsən. Sana söylemirəm huri mələksən, qorxuram çəkilib ərişə gedərsən. Sana söylemirəm Leyla ya Şirin, məhəbbət ağlımı başımdan alsın. Mən məhəbbətin ay su işidin, yollara, dağlara, daşlara salsın. Nədən artır sənə köldümdə həvəs, bu eşqdən necə bəs ümid üzəsən, toğduğu özünə heyran qoyan kəs, sən də bu dünyada bir möcüzə. Əsəm vətənlər, dəyərli dostlar, hörmətli xanlar və bəylər, xoş gördünüz, axşamınız xeyir olsun. Bugün 8 martdır. 8 mart deyilənlərə görə qadınların bayramıdır. Bugünü ildə bir dəfə heç olmasa qadınların belə könlünü şad eləmək üçün insanlıq bir gün müəyyənləşdirib. Bilmirəm, şəxsən bugün, indi bu dəqiqə, bu anlarda Azərbaycan qadını özünü necə hiss eləyir? Bayram əhval ruhiyyəsindədir, yoxsa yox, amma biz formal da olsa, rəsmi də olsa, bugün münasibəti ilə Azərbaycan qadınlarını dünyanın harasında olmasından asılı olmayaraq hamısını təbrik edirik, onlara can sağlığı, xoşbəxtliyi arzulayırıq. Amma mən qətə əminəm ki, bugün bəlkə də tarixdə kişilərin ən çox Azərbaycan kişilərinin xəcalət çəkdiyi gündür. Çünki mən qətə əminəm ki, bugün yüz minlərlə, milyonlarla ata öz qızı qarşısında, baba nəvəsi qarşısında, ər qadını qarşısında, qardaş bacısı qarşısında, nəvə nənəsi qarşısında, bibisi xalası qarşısında bugünü onların layiq olduğu qaydada təbrik edə bilmədiyinə görə xəcalət çəkir. Allah Azərbaycan kişisini bu xəcalətdən tezliklə xilas eləsin. Amma hamı bilməlidir ki, talihimiz üzərimizdədir, dostlar. Bilmirəm, bizim efir normal gedir, getmir, deyəsən, nəsə problem var, eləmi? Nəzarətlə zəhmət olmasa deyin, səs və görüntü necədir? Bizim söhbət pəncərəsində deyəsən, problem yaranır. Bugün əsən vətənlər, bildiyiniz kimi, mövzumuzun adı belədir. Tərtər genosidinin təşkilatçıları kimdir? Tərtər genosidinin təşkilatçıları kimdir? Mən demişəm, dünən sağ olsun, Elçin İsmailov da Elçin TV-də bu məsələni müzakirə çıxartdı və belə qərara gəldik ki, hər gün bu mövzudan danışmaq lazımdır. Mən hətta bu günləri efirimizə bir-iki saat qalmış, bəzi efirlərə bir göz attım. Məni təcrübləndirən bir şey oldu. Bir efirdə hətta çox belə fəal və məşhur siyasətlərdən biri nə baş verib deyə sual verirdi aparıcıya. Ki, tərtər genosidi nədir, tərtər qətlamı nədir, sanki xəbərləri yoxdur. Bu deməkdir ki, biz tərtər hadisələrində bu həqiqi mənada genosid olan, qətlam olan bu hadisənin mahiyyətini Azərbaycan xalqına kifayət qədər çatdıra bilməmişik. Bu bizim günahımızdır. Bu, həqiqətən bizim günahımızdır. Ona görə də mən hesab edirəm ki, bütün televiziyalar, kim ki bu xalqı sevir, doğrudan da xalq üçün çalışır.
bu hadisə gündəmdən düşməməlidir ta o vaxta qədər ki, ölkə başçısı bu məsələyə bağlı tədbir görsün. Tədbir də nədir? Mütləq müstəqil hüquqşünaslardan ibarət. Müxalif insanlardan ibarət. İctimai siyasi xadimlərdən, ziyalılardan ibarət. Eləcə də əgər onu parlament adlandırmaq mümkünsə, deputat, meputat demək olarsa bunlara, bir iki dənə deputatı qoşmaqla böyük bir ictimai komissiya yaradılmalıdır. Prezidentin özünün şəxsən sədirliyi altında, rəhbərliyi altında və bu məsələlər ətraflı araşdırılmalıdır. Vaxtımız azdır, ona görə də icazə verin, keçək söhbətimizə. Mən qonaqları dəvət etməmişdən öncə Emin Bəylinin bir müraciəti var. Onu sizə təqdim edeyim, sonra qonaqları dəvət edib başlayacaq. Xahiş edirəm, bari başdan izləyin, paylaşın, el eləyin ki, tərtərdə baş verənlər Azərbaycan xalqı başa düşsün, bilsin. Dostlar, bu baş verənlər ona görə baş verir və bundan sonra da baş verəcək ki, biz hələ də sivil və mədəni xalq deyilik. Özümüzdən biz çox razı danışa bilərik, özümüzü tərifləyə bilərik. Biz hansısa xalqdan, nə biləm, orada ermənidən, kimdən, böyük xalq olduğumuzu iddia edə bilərik. Amma biz mədəni və sivil xalq olmamış hələ. Mədəni xalq birisi necə olur? Mədəni xalq belədir. Məsələn, Fransa oturur evində, görür televiziyadakı yol polisi bir vətəndaşı dubinka ilə döyür haqsız yerə. Mədəni xalq, ləyəqətini itirməmiş xalq, heç kəs məndən inciməsin. Ləyəqətli xalq gözləmir ki, efirdən hansısa bir qurban Məmmətli müraciət eləsin, hansısa bir dırnaq arası anabala müxalifət müraciət eləsin. Səhər tezdən özü çıxır, bilir ki, şəhərdə insanların ən çox toplaşdığı yer haradır. Gedir ora, başlayır orada qışqırmağa ki, mən gecə belə bir kadr gördüm, buna etiraz edirəm. Mədəni xalq belə olur. Bu günə qədər Azərbaycanda bir dənə də olsun, bir adam, bəlkə də bəzi istisnalar var, mən onlardan üzr istəyirəm. İctimai maraqlar naminə başqasının hüququnu müdafiə eləmək üçün küçəyə çıxdı mı? Çağırış olmadan, kiminsə çağırışını gözləmədən, özü şəxsən çıxıb, mən eşitdim, dünən belə bir hadisə var, etiraz edirəm, olmaz. Azərbaycanda kim qonşusunda baş verən qanunsuzluğa görə çıxıb etiraz elədi? Var mı belə adam aramızda? Yox. Bəlkə də var, özü istəyirəm orada, mən görməmişəm. Ona görə biz bugün dəyək. Ona görə başımıza bu müsibətlər gəlir. Mən bir dəfə danışmışdım deyəsən, Amerikadan bir Azərbaycanlı mənə başına gələni yazmışdı. Mən sizə demişəm onu, səhv eləmirəmsə. Deyə getdim poçta, nəsə Azərbaycana bir barak göndərəcəydim. Bunların təlimatında yazılmışdı ki, oxudum nərə bacanın internetdə ki, gələndə baratınızı bağlamayın. Göndərəcəniz şeyi açıq gətirin qutuda. Ki, yoxlamaq zərurət olanda biz təzədən söküb dağıtmayaq. Deyim, mən də bu qədərə gətirdim, təqdim elədim. Bir dəqiqə çəkmədi, baxdılar ki, boşu işlərdir, məktubdan kağıdı və göndərəm. Açdı, baxdı, dedi ki, və sən niyə bunu bağlamamısan? Dedim, sizin təlimatınızda var ki, bağlamaq olmaz. Şey, onda ged orada onu bağla. O da aparat qoyublar sol tərəfdə. Deyə ged o bağlı onu. Dedim, mən etiraz edədim ki, mən niyə bağlayıram? Siz özünüz yazmışsınız ki, bunu açıq gətirin, mən açıq gətirmişəm. Orada yazılmayıb ki, açıq gətirin, sonra da bağlamağa özünüzdən pul götürün. Belə bir şey yazmamışsınız. Xatırlısı o vaxta demişdim, deyə məndən arxada bir 7-8 dəfə növbədə idi poçta. Və məndən sonra 75-80 yaşda aqsaqqa qoza bir kişi idi. Deyə mən də gördüm, eləmir də, birəşibdir bu əməkdaş ki, yox, bunu sən ged orada aparatda bağla neynə. Yaxınlaşdım aparata, növbədə hamı sakit dərim gözləyir. Azərbaycan olsa, indi bilirsə nələr baş verəcək, qışqıracı idilər heyvan kimi o adamın üstünə. Tez ol, cəld ol, tələsir neyin edir? Deyə yaxınlaşdım aparata ki, 30 dollar o bağlama üçün pul ödəməliyəm. Qayıtdım, dedim, mən eləyə bilmərəm bunu. Siz bunu eləməlisiniz. Mən nə 30 dollar ödəməliyəm? Sizin internetdəki saytınızda belə yazılmayıb. Və başladıq mübahisəyə. Mübahisə eləyəndə
O işçi mənə dedi ki, əli ilə belə mənə itirədi ki, çəkil kənara, adamlar gözləyirlər, mani olma. Get, bağla sonra gətir. Arxada deyim, məndən sonra duran o 75-80 yaşlı adam səsini qaldırdı həmin o işçinin üstünə. Dedi, biz gözləyəcəyik, adam haqlıdır, dediyini eləyin. Bizə sizin xidmətiniz lazım deyil, bizə belə xidmət lazım deyil. Əməl edin qanunlara. Sonra deyir, ondan sonra duranlar hamı səsini qaldırdılar. Və dedilər ki, biz ta bu vətəndaş dediyi kimi yola salınmayınca sizin xidmətinizdən istifadə edəməyi gözləyəcəyik və sizdən də şikayət edəcəyik. İşçi deyir, məcbur qaldı. Aldı mənim zərfimi, nədir, onu bağlatdı elədi, yola saldı. Çıxdım deyir, mən o poçtdan oturdum maşımda gözlədim ki, adam çıxanda o aqsaqqala bir minnətdarlığımı bilirəm. Adam çıxanda yaxınlaşdım. Deyim, minnətdarlıq elədim ona. O təəccüblə məndən soruşdu ki, oğlum, nəyə görə sən mənə minnətdarlıq eləyirsən? Dedim ki, orada mənə dəstək edinizə, kömək elədinizə görə. Güldü, dedi ki, mən sənə kömək eləmədim. Mən özümə, bağlarımın, nəvələrimin gələcəyi üçün o addım attım, səni tanımıram, səni kömək eləmək fikrim də yoxdur. Aydındır mı? Bak, budur. Mədəni millət sivil xalq belə olur. İndi gəlin görək, Emin Bəyli bu barədə nə düşünür? Axşamınız xeyir, hörmətli Qurban bəy, hər vaxt xeyir olsun, hörmətli Azər Firidon tamaşaçıları. Sağlığında layiqincə dəyərləndirilməmiş Venedik Yerofeyev adı bir rus yazısı var. O, Moskva Petruşka adı bir poema yazıb. Poemanın qısa süjet xətti belədir. Venedika Yerofeyev adlı içki düşkünü, daha dəqiq desək, intellektual alkoholik, qatarla saxladığı qadını və 3 yaşlı oğlunu görmək üçün Moskvadan Petruşkaya gedir. Əsərin əvvəlindən axırına qədər bu adamın içməkdən başı ayılmır. Səhər açılandan qatara minənə qədər içir. Yol boyu içir, gecə içir, səhər içir və o qədər içir ki, düşəcəyi stansiyada yatıb qalır və arvad uşağını da görə bilmədən təkrara Moskvaya qayıdır. İlk baxışda demə gəlir, elə gəlir ki, bu əsər sıradan bir içki düşkünü haqqındadır. Amma oxuduqca görürsən ki, yox, bu məhv edilmiş bir insan taleyi haqqındadır. Yalnız kitabı oxuyub qutarandan sonra anlayırsan ki, xeyr, bu əsər nə sıradan bir içki düşkünü, nə də məhv edilmiş bir insan taleyi haqqındadır. Bütün yazılanlar böyük sürətlə öz məhvinə gedən bütöv bir millət, Rus milləti haqqındadır. Müəllifin üslubu və milli problemi bu dərəcədə ustalıqla qələmə alması heyrət doğurur. Belə bir heyrətamiz əsəri Mövlüt Süleymanlı 80-ci illərdə yazmışdı və biz həmin əsər Dərman povesti haqqında Azər Firdumun efrində ayrıca söhbət açmışdıq. Təəssüf ki, nə Rus xalqı Yerofeyevi, nə də biz Mövlüt Süleymanlını vaxtında anlamadıq və nəticədə hər iki xalq Brejnevin təbiri desək, iri addımlarla öz məhvinə doğru gedir. Addımlarının tezliyini bir neçə gün əvvəl Azər Firidomda Azərbaycan ordusundakı genosiddən danışan valideynləri dinlədikdən sonra müəyyən edə bildim. Söhbət ordada 1787 nəfər əskərə qarşı edilmiş cinayətlərdən və dövlətin qanun keşiyində durmalı olan orqan əməkdaşlarının cinayətlərindən getmir. Mən ondan betərlərini görmüşəm və heç kəs məni dövlət adına edilən əməllərdən təəccübləndirə bilməz. Məni təəccübləndirən bu insanların başına gətirilən faciələrə biganə qalan xalqın daşlaşmış qəlbi biraz da dəqiq desək bu daşın bərkliyidir. Başlarına Şamın müsibəti açılmış bu insanlara, insanlarla bir küçədə, bir məhəllədə, bir kətdə necə rahat yaşamaq mümkündür? Bu insanlar gecə necə rahat yata bilirlər, səhər necə dururlar? Bu insanlar güzgüdə sifətlərini necə baxa bilirlər? Bu insanlar arvadlarını necə kişilik edirlər? Necə oğul böyüdürlər? Necə qız tərbiyə edirlər? Bu millət niyə özündən iyrənmir? Yalanı yoxdur. Mənim yalnız nəfəs alıb verən bu toplumdan ümidim çoxdan qırılıb. Bu xalq adlanan insan yığının aldığı, havadan aldığım üçün, içdiyi sudan içdiyimə görə bəzən özümdən də zəhləm gedir. Nə deyirəmsə, nə eləyirəmsə bunu bir borç bilərəkdən eləyirəm. Çünki bu həqiqətən elə bir borçdur. Və hər bir ağlı kəsən insanın ağlı kəsməyən qarşındakı borcu, amma dediklərinin heç bir nəticəsi olmayacağını bilərəkdən
Neçə dəfə bunu təkrarla demək çox ağrılıdır. Andıra qalmış borçda elə şeydir ki, onu mütləq gərək qaytarasan. Borçlusan deməli, azad deyilsən, istədiyini edə bilməzsən. Millət dəyişmək istəmir. Bütün bəlaların kökü bundadır. İnsan bir savad da ola bilər, cahil də, insan cinayət də edə bilər, günah da, amma heç vaxt laqeyd ola bilməz və olmamalıdır. Savadsızı savadlandırmaq, cahili qandırmaq, cinayətkəri düz yola çəkmək mümkündür. Laqeydə isə heç nə etmək mümkün deyil. Əgər bütün bir millət laqeyddirsə, bu artıq həmin millətin faciəsidir. Bütün bəlalarımızın başı budur. Biz təkcə bir-birimizə qarşı yox, bütövlükdə hamımız hamımıza qarşı laqeydik. Hər birimizin dərdi hər birimizə aiddir və heç birimizə eyni zamanda aid deyil. Nə vaxta qədər ki, günahsız qətlə getirilən həm kəndlimizin və ya qonşumuzun yas mərasimində plovu kətməndəyib üstündən doğuğa xortladanmaqla borcumuzu yerinə yetmiş hesab edəcəyik, özgə faciəsini özümüzünkü hesab etməyəcəyik, bəlalarımızın sonu bitməyəcək. Nə vaxta qədər Qarabağlılar Lənkəranla Şirvan məhkəməsi arasında əsir yesir qalan Qarabağ qazısı Cəmil Hacıyevin arxasında bir nəfər kimi durmayacaqdır, qulaqlarının dalını görə biləcəklər, amma Əsgəran yolundan keçib Şuşaya gedə bilməyəcəklər. Şirvanlılar günahsız nardaranlılara, Muğanlılar elliklə həbs edənən xaşmazlılar şərlənib tutan İsmaillılara qəhmər durmayınca bu toplum elə kütrə olaraq qalacaq, amma xalqa çevrilə bilməyəcək. Nə vaxta qədər millətin həyata baxışı, dünya görüşü, düşüncə tərzi, bir-birinə münasibəti dəyişməyəcək, qul psixologiyasından, muzdur xislətindən imtina etməyəcək, istər tək başına, istərsə də elliklə haqqı müdafiə etməyəcək, yalan danışanın sözünü ağzında kəsməyəcək, riyakarın üzünə tüpürməyəcək, vəzifə sahibinin görəndə qıvrılmayacaq, əxlaqsızı məclisin başında oturtmayacaq, ləyaqətsizə salam verməyəcək, şərəfsizi yanından iti qovan kimi qovmayacaq, yaxşı ilə yamanı bir-birindən ayırmayacaq, özgə namusunu özününkü hesab etməyəcək, bir-birinə ürək qızdırmayacaq, bu millət zülümdən, zillətdən qurtula bilməyəcək. Necə ki, zəlil gündədir, elə həmin zəlil gündə də qalacaq. Bu millət hələ də bu sadə həqiqəti anlamır ki, bədənin hər hansı bir orqanının çürməsi sonda insanın ölümü ilə nəticələnəcək. Bu qaçılmazdır, danılmazdır. Sözsüz ki, biz sözü çox uzatdıq. Mənə belə gəlir ki, bu bəlanın kökündə Qurban bəyin düşündüyü kimi bir ailənin bir millətə düşmənçiliyi dayanmır. Məncə bu bəla Allahın yolunu azmış bir ümmətə haqq elədiyi cəzasıdır. Xaliq Rəzzaqı aləmdir. Bəzən yaratdığına çatası ruzini özgənin əli ilə verdiyi kimi xalqın haqq elədiyi cəzanı da özgənin əli ilə verir. Məncə məsələnin mahiyyəti belədir. Şəxsi heç nə yoxdur. Ya dəyişməliyik, haqq yoluna gəlməliyik, ya da layiq olduğumuz cəza ilə razılaşmalıyıq. Üçüncü yolumuz yoxdur. Salamat qalın. Mən üzr istəyirəm, Emin bəyə təşəkkür edirəm, mikrofon yaddan çıxıb bağlı qalmışdı. Təşəkkür Emin bəy, çox sağ olun, minnətdarım sizə. Mən Azərfilm ailəsi adından Emin bəyə təşəkkür edirəm və ürək ağrısı ilə də olsa bunu mən qeyd eləməliyəm ki, Azərbaycanda Emin müəllim kimi sözünü vaxtında deməyi bacaran ziyalılar barmağla saliyası qədər qalıb. Çox azdır, amma yenə şükür olsun Allah'a ki, az da olsa var. Mən Emin müəllimin iliklərinə bir şey eləyə bilmək istəmirəm, amma dəfələrlə efirdən xatırlatdığım kimi sevgili Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin deməli bir hədisini istəyirəm xatırladam. Dəfələrlə demişəm, bundan sonra milyon dəfə də deyəcəyəm və sizə hər birinizdən də xahiş edirəm, bunu hər yerdə təkrarlayın deyin. Sevgili Peyğəmbərimiz deyir, gəminin dibini deşənləri seyr eləyənlər,
özleri də qərq olacaqlar. Cəminin dibini deşənləri seyr eləyənlər özleri də qərq olacaqlar. Yəni laqeytlik ətrafında baş verən hadisələrə və bunca tərtərdə baş verən bu qədər böyük vəhşiliklərə biganəlik bir fərdin, bir toplumun, bir millətin intiharından başqa bir şey deyil. Dante'də Peyğəmbərimizin dediyi o fikri başqa bir formada ifadə edib deyibdi ki, cəmiyyətdə çaxnaşma olanda bitərəf qalanların yeri cəhənnəmin ortasıdır. Ey mənim zavallı soydaşlarım, sizi cəhənnəmin ortası gözləyir ta o vaxta qədər ki, biz bir millət olaraq tərtərdə baş verən bu hadisələrə hər birimiz öz faziyyəmiz kimi baxaq, öz balamızın başından gətirilən bəla kimi baxaq. Bu bizim xalqımıza qarşı törədilən bir soyqırımıdır. Və qonaqlar dəvət eləməmişdən öncə bir məsələni mən özümə borc bilirəm deyə. Dünən mən sizə hərbi prokurorluğun məsul bir işçisinin mənə verdiyi məlumatı dedim. Dedim ki, bəs hərbi prokurorluqda belə bir versiya hazırlanıbdır ki, bu 1767 ya 1787 əsgərin güya arasında belə bir şailə başlayıb gəzməyə ki, İlham Əliyev imkan verməyəcək Qarabağ almağa, ona görə biz əvvəl İlham Əliyev devirməliyik, sonra Qarabağ almalıyıq. O yoldaş sağ olsun, bugün mənə səhər-səhər zəng elədi. Dedi, Urban müəllim, siz deyəsən dönən dedir, amma normal deyir, ya bəlkə də ətrafı deyəmədi, özü fikir vermədi, səhv başa düşüldü. Deyir, mənim özüm görürəm nə baş verir, çünki bəzi yoldaşda biz bilirikdi bu hadisəni. Mənə dostlar deyə zəng elədilər ki, biz inanırıq ki, bunu sən deməmsən Qurban bəyə, amma Qurban bəyin dediyini yanlış dedi, onu düzəliş edinirim, nə yanlış eləmişəm. Dedi ki, İlham Əliyevin güyə belə bir tapışıq verməsi ilə bağlı bu şayəni hərbi prokurorluğun rəhbərliyi ilə Müdafiə Nazirinin rəhbərliyi o zaman oturub hazırladılar və onu xüsusi bir mexanizm vardı, bir dəfə tapışırdılar, başlı yayılmağa. Adamların varsa bu şayədir bu. Bu şayəni, yəni İlham Əliyevin güya belə bir tapışıq verməz olaraq zorluyun, cəzalandırın bütün bir qadan əskərlərini. Bu bir şayədir, bu şayəni hazırlayan hərbi prokurorluğundan Müdafiə Nazir rəhbərliyi olubdur. Onu da mən özümə borc bildim, yoldaşın dediyini mən buradan deyəm. Hər halda çox tezliklə bəlli olacaqdır ki, İlham Əliyev bu problemlərin hansı tərəfində durur? Xalqın yanındadır. Tərtərdə başına müsibət gətirən övladlarımızın yanındadır. Gözü yaşlı qalan anaların yanındadır. Gözü yaşlı qalan gəlinlərin, körpələrin yanındadır, yoxsa cinayətkarların. Ya Allah, bismillah, izin verin, dəvət edin qonaqlarımız və biz başlayaq. Salam Valide xanım, Tərara xanım, Kemal bəy və Əli bəy, xoş gördük, siz efirdəyik. Salam. Kimdən başlayaq, Valide xanım? Bu hadisələr mən belə baxıram, mən dolğun bilən və normal çatdıran sizsiz. Gəlin əvvəlində yenə də Valide xanımla başlayaq. Amma nəzərə alın ki, əlavə qoşulmaq istəyənlər də var. Yarım saat danışın. Lazım gəlsə bugün efiri mən uzadacağım, çünki giriş söhbətimiz biraz uzun çəkdi. Buyurun Valide xanım, söz sizdə. Bütün Azərbaycan xalqımızdan salamlayıram. Hər birinizin bir olsun. Əziz Azərbaycan xalqım, əziz Türk dünyası. Biz bugün tərtər faciəsində bunu danışmaq çox şərtdir. Yenə də danışırıq. Ancaq çatdırmaq, bütün hər kəsə çatdırmaq istəyir ki, burada nə baş verir. Bəli, Qurban müəllim, siz dünən dediniz ki, belə bir sizə xəbər verdilər, mesaj atdılar. Mən də oradan sizə bəzi öz bildiyim, yəni içində yaşadığım, sizə deyirəm ki, mən o kənddə yaşayıram. Yəni Tərtərin, Qarağacı Qapan, Sirsuan deyilən bir yerindən bizim elə kəndimizin elə yeri var, 50 metr məsafəsi var. Qurban müəllim, 2016-cı ildə qısa müddət aprel döyüşü olanda 4 gün, 4-dündən sonra o saat şayə yayıldı ki, güya ki, xainlik olubdu. Biz bilmirdik nə baş verir. Əgər sonradan eşitdik ki, bu sonradan eşitdiklərimi deyirəm, bizim hərbiçilərimiz Lələtəpə tərəfdən Füzuliyə qədər gedib çıxıbmış. Talış tərəfdən
O Turan postdan daha çox qabağa getmişmiş. Hətta bizim kətdə Seysuran alımı, orada Seysuranın alınmasına bizim rayonda iştirak edən, qohumlarımıza da iştirak edən var. Valide xanım, istəyirəm, mən bir dəqiqə, mən hətta onu deyim, tamaşaçılarımız bilsinlər. Şəxsən mənə, Qubatlıdan olan dostlarım and içirlər ki, aprel döyüşlərində, hətta bəzi bizim döyüşlərimiz Qubatlıdan zəng edib işlər ki, biz buradayıq, Qubatlılarıq. Yəni, əskər o qədər dərinə gedibdir ki, o zaman, o aprel döyüşlərində. Çox məmalı məsələlər var, buyurun. Bəli, bunlara əmir verib geri çağırılan, mən o tərəfdə, yəni Lələtəpə tərəfdə, Talış tərəfdə kim əmir verib çağırıldığını deyə bilmərəm. Bir onu bilirəm ki, elə Talış tərəfdə də Hikmət Həsənovdur, Bərdə korpus komandiri. Hikmət General, Hikmət Həsənov. Bir də Seysulan tərəfdə. Seysulan, yəni deyirəm, bizim kənd özümüz olduğu üçün biz orada gedənləri daha doğun görürük. Gözümüzün qarşısındadır. Bütün kənd hamı olanları sonradan başa çıxdığı nə baş veribdir. Əmir verib geri çağırılır. Bu əmir verib geri çağırılan kimlərdir? Hamısı adı da məlum, özü də məlum. Aradan 3 gün, mən ona çox dərinliyə getməyəcəm. Yəni Hikmət Həsənovun generallığı səviyyəsində Qiyas Abbasov özü orada. Deməli, baxın, bunu hərbiçilər çox yaxşı başa düşəcək. Mən bunu deyim. Müharibə başlamağa bir gün qalmış, oradakı müharibəni idarə edən, yəni kim əmri verəcək, kim döyüşəcək, dəyişdirirlər. Hikmət Həsənov, Qiyas Abbasov adlı bir başqa hərbiçi qoyur ora. Heç bir şeydən, yəni məlumatı olmayan, bu döyüşü hazırlayan başqasıdır. O saatı bizim kənddə, orada indi adını çəkmirəm, dedilər ki, o saatı bildik ki, burada xainlik baş verəcək. Niyə dəyişildi? Biz bunu əməliyyatı hazırlayan komandir niyə dəyişilməlidir? Həmin gecəsi. Bu birincisi. İkincisi, Qurban Məlim, deyirsiniz ki, dünən dedilər ki, güya ki, İlham Əliyev, o əmri İlham Əliyev verib. Xeyr, İlham Əliyev verməyib. Niyə verməyibdir? Orası mən açıqlayım. Nətər olur, aprel döyüşləri gedən kimi o saat şaya yayıldı ki, xainlik var. Xainliği kim elədi? Bu şayəni kim yaydı? O koordinatları, o müharibəni gedən vaxtı, yəni hazırlayan kimdir xəritəni? Nəcmədə Sadıqov. Sağ qolu kimdir? Hikmət Həsənov. Bu müharibəni aparan kimdir? Hikmət Həsənov başçılıq edir. İndi əgər bu sonradan məlum olur ki, güya ki, prezidentin adı ilə əmir verib geri çağırıldığına görə hərbçilər acığa doğru gedək İlham Əliyev devirə, elə söhbət yox idi. Yalandı. Bu plan əvvəldən hazırlanıbdı. Rusa erməni işləyən şərəfsizlər əvvəldən hazırlıqa. Aprel döyüşündə də gedən prosesləri özdən nəzarət edib. Mən orada bir nəfərin adını çəkim. Orucov, Raqub Orucov. O vaxt dedilər ki, Nəcmədin Sadıqov imenini əmir edib geri qayıdın. Hikmət Mirzəyevin, biz onlara spesiyaslar, biz onları kəndisə dəmiryənlər deyirik. Türkiyədə təlim almış, oxumuş oğlanlardır. Onlar hər biri, biri bir batalyonla bərabər oğlanlardır. İnanın. Deyir, əmri verir, geri qayıdın. Bunlar çox dərinliyə getmişmiş, aprel döyüşlərində. Deyir ki, bu anı biz Xocalının qisasını almaq üçün neçə ildir bu anı gözləyirik. Geri qayıtmaq yoxdur, düz Yerevana qədər gedəcəyik. Hikmət deyilən bu adamdır, bacı. Bəli, Hikmət Həsənov, bax, xain budur. Hikmət Həsənov budur. Bütün xalq bəlkə də Hikmət Mirzəyevin yolunda ölmək gedər. Çünki bilir ki, nə cür qeyilətdə oğuldur. Amma bütün hərbiçilər də bitirib, bütün xalq da bilir ki, bu xaindir. Bu, Nəcmədin Sadıqovun həm qohumu, həm də sağ əlidir. Nəcmədin Sadıqov çıxmaqla deyir ki, bu xain hələ yerindədir. Bu saat işləyir burada. O qatilləri də yığıb böyrünə, bu onun qoruyuculardır, orada da desək. Qatilləri, işgəncə ilə hərbiçiləri qıran qatillər onun həndə və bu saat bir yerdə mafiyadır bunlar. Nəysə, bilirsiniz, bizim də o qədər başımızı qurban məlum, əsəblərimiz gərgindir ki, mövzudan çıxan kimi çətin qayıdırıq mövzuya. Bunu gördüm, əsəblərim yenə yerindən oyandı. Həmin vaxtı, deyir, bu əmir verir ki, Talış tərəfdə, görün, mən bunu özümdən demirəm, Akif Abdurayev zabitin biri özü çıxışında bizlə bərabər gəlir, çıxış gelirdi, lazım olsa o çıxacaq bura. Dedi ki, nətər bizim gözümüzün qarşısında, baxın, müharibə gedir. Nəzmədin Sadıqovun bacısı oğlunun adı nədir? Hikmət Mirzəyevin hərbiçiləri döyüşə girifdi. Valide xanım. Döyüş gedir düşmənlə. Valide xanım. Döyüş gedir. Nətər ola bilir ki, bunlar hamısı gitti bu spesnaslar, bu getdi dərniyə, öldülər, əsib nə o xəbər yoxdur. Bu SAT deyilən 641 nömrəli, yəni SAT-ı deyiləm, 641 deyəndə hərbi hissədə. Bu ağ bayraqla bu Hikmət Həsənov oradan çıxır. Nə təbii ki, mən döyüşə-döyüşə bu ağ bayraq əlində çıxa bilərdi orada?
Nə cür çıxa bilərdi? Mən indi bilmirəm, bu hərbçilər zəhatını versin. Döyüş gedir, bütün hamısı gedir, ölür, qırılır. Haradan gedir, çıxırlar talış tərəfdə. Bu ağ bayraq əlində, həmin sat dediyim 641 nömrə hərbçilərdə, sat dediyimlə əlində ağ bayraq çıxır. Və bu işgəncələr bizim bu hərbçilərin işgəncə verilən dədə, bax bu Hikmət Həsənov həmin satla gətirib bu uşaqlar işgəncə verdiribdi. O xain dəstəsinə bir yerdə. Mən bunu özümdən demirəm. Həmin Vaqif Abdullayevin çıxışından deyirəm. Və bir də bir səs yazısı atmışdım. Babək Səmidlinin Vaqif Abdullayevdən danışığını. Ki sənsiz bizə heç nə eləyə bilməzsiniz. Mən onu dinləmişəm o səsi. Siz bizim arxamızda müdafiə naziri durur. Bu yoldan qayıt, çəkin. Yəni, onu da vəkil tutmuşdu. Həmin Vaqif Abdullayev zabit. Ömrünü həsirir, uşaqlıqdan 14 yaşında hərbiyə getmiş oğlandı. Bütün əməyini, o vaxt işləyənlərin hamısı aldığı pulun bir hissəsi özünə qalmırdı. Hamısını xərclədirlər, mən sizə görsətdim axı, oğlumun əl yazmasını 3 min xərc qoyurdu. Mən dəlil sübutla danışıram, mən elə-belə heç nə danışmıram. Baxın, hətta burada orkin hissəsi çatmıram. Bu, Bacım, ay bacım, Babək Səmidli budur mu? Bəli, bəli, bəli. Bu Babək Səmidlini deyirlər ki, şayə gəzir ki, fark budur ki, nə ilə əlaqədardır. Bax, bu Hikmət Həsənovun o öldürülən, gətirilən, yetirilən, işgəncəni öldürən hərbçiləri pulun valideynə bu payladı. Bütün məhkəmələrdə gedirdi ki, Babək Səmidli oradadır. Bizdən qabaq gedib düzüb qoşurdu məhkəmə gedəndə. Gedirdi o qatillərlə danışırdı. Bu Nəzmədin başı oğlu kimdir? Qatillərlə. Hər yerdə Babək Səmidli var idi. Nəzmədin başı oğlu kimdir? Necə? Nəzmədin başı oğlu. Ramin Əskərov o başlayın deyəndi. Onun başda duran. Amma o da generaldır. Bu başlayandan sonra ki, bu zamanlı qətilə verildi, zərər çəkənlər aydın oldu, məhkəmə getdi. Hər yerdə Babək Hikmət Həsənovun danışan dili, yeriyən əyağı, verən pul paylayan əlləri idi. Yəni Hikmət Həsənov da əvvəzə şayə yayan buyurdu. Bütün kənddə, dəfələrlə şahidi özümüz olmuş, yəni o kənddə yaşadığım üçün deyirəm, elə olubdur ki, o yasa gedibdir. Orada onun üstə dururlar ki, balam, belə bir şey vardır, bəlsə niyə qalxıb, çayı yerə qoyub çıxıb getmişdik. Yəni ki, biz onu çox gözləyib, bəlkə 10 dəfə onun qəbulunda olmuşam, həmin Babək Səmidlinin. Bütün məhkəmələrdə qarşılaşmışıq, nətər, bizdən qabaq yenə deyirəm, gedib məhkəmədə o qatillərlə görüşürdü, örgədirdi. Təhtən Hərbi Məhkəməsinin sədri İlqar Quliyevlə görüşürdü. Hətta məhkəmədən sonra bu Hikmət Həsənovdu, Babək Səmidlidi yığışıb İlqar Quliyevlə. Bir yerdə orada sonra nə cür davam eləyəcək, nə cür anladaq bunları, nə cür pul paylayaq. İlqar Quliyevin əli ilə, Babək Səmidlinin əli ilə o zərər çəkənlərə pul paylanırdı, ərzəsi alınırdı ki, mən şikayətçi deyiləm. Bu, yenə deyirəm, o bəyat danışdığını istəyirsiniz, o səsi verin efirə Babək Səmidlini. İndi də şahin gəzir ki, Babək Səmidlini bunlar özləri götürdü aradan ki, onların güya ki, izitsin. Amma izitməyəcək. Çünki gör nə qədər adamlara bu pulparif dəqiq, nə qədər bunların şahid var, canlı şahidlər var. Nə qədər hərbəçi var, nə qədər zərər çəkən ailələr var. Mən deyim ki, məsəl üçün, o çıxdı rəvanənin özü, bax bu Babək Səmədli ona ev almağında, yəni iki uşağından qalmışdı ortalıqda, ailəsini öldürmüşdülər, səsin kəssin deyə. Ona da pul o veribdi, Elxan Ağazədənin atası da o pulu alıb, Mehman Hüseynovun yoldaşına da o pulu İlqar Quliyevin bu Babək Səmədlinin şahidliyi ilə veriblər. Orada nə qədər hərbəçilər gəlirdi, çox uşaqlara, bu səs, Əvvəla sizdən çox xaric edirəm, mikrofona dəyməyin, telefonu qoyduğu sıra toxunmayın, əlavə səs düşməsin efirə. İkincisi, mənə göndərdiniz bu səs var ha, bu kimin səsidir? Babək Səmədlinin səsidir, Vaqif Abdullayevdən danışır, zabitlə, zərər çəkənlə, işgəncə almış hərbiçi ilə. Verək mi efirə? Bəli, bəli, verim, icazəsini almışam. Əsəl vətənlər, xaric edirəm, diqqətlə qulaq asın, dinləyin və paylaşın. Düşünmədim, niyə bu? İşdən biri burada başa düşünmədim. Bir dəqiqə. Babək Səmidli. Zəng etdiyiniz nömrə məşğuldur. Xəttə gözləyin və ya bir az sonra zəng edin. Hə, Vaqif. Salam, canım, burda, salam. Aleyküm.
Buyur Fatih, buyur. Ne var? Vallahi ben danıştım. Yaygın belki bilmirəm, bilirsin bilmir. Mənim bu vəkil, mənim həm də qohumumdur, yoldaşımın həmsi oğludur. Aha. Ha, yani, indi onlar da məsləhət edir, onun da atası polis akademiyasında polkovnikdir, yani. Ne deyirlər bunu? Necə? Başa düşdüm da, başa düşdüm, işin görməyisi, geçsin görsünlər, özümlə. Bildim, ha, ona görə yani, mən nə deyim? Bu razılaşmırlar da elə bil ki mən istəyirəm necə deyim mən vallahi mənim vəziyyətimi siz görsəz cavab olun. Elə bir vəziyyətdəyəm ki quram. Mən sənə bəzən baxıram mən sənə təsdiq eləmirəm. Mən düzgün baxıram. Xahiş edirəm. Mən sizə yaxşı və düzgün yol dedim. Razılaşdır getsin məsələ indi kim udacaq? Mən səhət görmürdüm mən o yola getməyirdi. Daim gedirsiniz qardaş özünüz bilərsiniz. Seçim olmadı. Heç kimi heç nəyə, heç kimi məzul edə bilməz. Başa düşürəm, yox, o heç, o kimi. Qovun da olsa xərci var dəyməsin, amma o ağıllı bir vəkildir. Ağıllı vəkil o yola getməz. Yaxdır, o getsin. İndi o yola get. Validə xanım, başa düşmürəm, burada hansısa vəkildən söhbət gedir? Vadif Abdullayevin öz qovumudur, vəkil idi. Deyir ki, səhv yol gedirsiniz. Yəni şikayət eləməyin. Gəlin bizlə razılaşın, Babək Səmid deyir. İndi sonra deyəcək, bizim arxamızda Müdafiə Nazirliyi durur. İndi arxasında deyəcək. Qulaq as. Mən deyəndə, mən deyəndə oynanda danışdı. Mən təşkil edirəm ki, qulaq as bana. Mən ona təşkil edirəm ki, bax, ağıl var, məntiq var. Qala qarşı getmək, misal pensiyada olan hərbisidir, misaldan qutarmışım. Sizdən gedə bilərsən. Amma hal-hazırda o məhkəmədə gedən adam var. Müdafiə Nazirliyi rəhbərliyi səviyyəsində müdafiə olunan adamlar. Onlar bizim əmrimizi yerinə yetirdilər. Bizim əmrimizdən bu işi görüblər. Başa düş. Eşidirsiniz dostlar, əsən vətənlər. Eşidirsiniz, bu danışan adam Babək Səmidli özü etiraf edir ki, o işgəncə verən adamlar Müdafiə Nazirliyi tərəfindən tapşırıq icra eləyiblər. Böyle de müdafiə edirlər. Sənin də vəkilində heç şeyin əli olmayacaqdır. Bu millət bu subutlara keçdiriz qiymət verilməlidir, bu belə olmayacaqdır. Onlara qarşı getmək, bizə qarşı getmək deməkdir. O vəkil düzgün yol tutur. Bu indi getsin də qarşı, mən nə deyirəm? Cənab Bonfon, yaxşı bir getməsin, biz belə deyim də, mən elə bir ki, üzr istəyirəm, mənim yerimdə sizdə siz. Mən deyirəm ki, o sən xilas üçün, sən xilas üçün o yoldan bir şey əldə edə bilməyəcək. Bu biri yoldan. Bu biri yoldan nə əldə edəcəm mən? Arkadaş, deyirəm sən ki, misalın hökmünü alsın. Geçsin versin mülkü bir məktubda iddia qaldırsın ki, sənin çıxmağın bu yoldan olmayıb. Bu ucuzluq, haqsızlıqla olur, başa düşdün mü? Bəli. Məhkəmədə iş olsun, biz də bərpa eləyək, qətirə qorxu. Mən bu ən sivil və düzgə yol deyirəm. Hə, o istəyirsə başqa yolla nail olmağa. Geçsin ev, Fuad 15 il yox, ömürlük iş alsa, sən qayıtmağa şans yaratmır. Sən vəkilin ümumi, belə deyəksən, qardaş, başqa yönündə, çayın axarına yox. Dilə üzməyə çalışır, üzənməzsən axtarır. Mən başa düşdüm, cavab aldım. Əslində baxsanız, bu adam tamamilə doğru deyir, bu Babək nədir? Tamamilə doğru deyir. Deyir, neyini, səni xeyri yoxdur, heç deyə bilməzsən. Çünki adam dəqiq bilir ki, bu cinayətin arxasında hərbi prokurorluq və müdafiə nazirliyi durur. Ona görə özünü əmin danışır belə. Bu cinayət qaldırılması üçün əsasdır. Adam neyir? Baxın, məni 2013-cü ildə həbs edəndə şərdiyib məni tutmuşdular. Mənə verilən maddən birdə zərər çəkmişi pulla ələ almadı. Mən zərər çəkmişi maddi yardım eləmişəm. Sonra o da aydın narkomana imişsən demə. Alıb ələ, mənim üzümə qoydular əleyhimə. Bir dəfə də olsun, mən heç yerə deməmişəm ki, sən yalan danışdın. Mənim ehtiyacım yoxdur, cinayət eləməmişəm. Burada isə adam açıq şəkildə təklif edir və təzik edir zərər çəkmişə. Onu ələ almağa çalışır. Baxın, fikir verin. Diqqətən xahiş edirəm. İndi sənə düzgün yol başa salın. Yaxşı, bu getməsin, belə deyək. Bu getməsin. Mənim siz dediyiniz yolla işə qayıtma şansım neçə faizdir? Qardaş, vəkilin işindən asılıb da. Mən deyirəm ki, mənim tərəfdən nə lazımdır, mən eləyəcəm. Vəkil dediyim kimi, bu bir iş qutarandan sonra misalın işi. Getsin. Bunun yolu bu deyil, bunun başqa bir yolu yoxdur. Bəli. Orada o məhkəmədə gedən, məhkəmədə gedən o Fuad Kilin prosesi ilə bağlı Fuad Kil bəraət də alsa, ömürlük iş alsa, 15 ildə iş alsa, sənin geriyə qayıtmaqla bir əsas vermir.
Bunu başa düş. O bir esas vermiyor. Ben sana bunu hüquqi dilden deyirəm. Sen başa düşmüşsən. Vəkilin mənə zəng eləsin. Mən sənin vəkilini başa salım. Ki, sən hansı yolla gedirsən? Tu qoy. Sənin hərbidən xəbərin yoxdur. Mülkü vəkilsən. Mən ona başa salım ki, sən vazifə kömək eləmək istəsə, bu yolu tut. Tutmaq səni getsin də, sonra sənin qabağında başa çağ qalanda ki, vazif bacarmadım, onda sən ona sağolu deyərsən. Deyərsən, çox da ol. Baba Əhməd demişdi, sən mənə qulaq asmadın. Qiyas müəllim də dedi ki, mənlə bayaq danışdı, dedi bir dənə denən, bir görüş əməlli söhbət eləyin, yəni nəsə köməkliyi dəyəcəksə... Bax, bu sabah duruyum, problem çıxartmaq istəyir mənə, bu Kim? Adın içində. Sənin vəkülün. Bax, mən də onu deyirəm ki, cənab Falkon, yəni, mənə köməkliyiniz... Bakıda, İsmail Dağda yaşayır. Kim, vəkil? Hə. Bakıda, Bakıda. Bakıya gedirəm də mən izləsən. Nömrəmi ver, görüşsün də mənəm Bakıda. Mən ona izah edeyim hər şeyi. Hə, yox. Dekatet başa salım. Bəlkə də vəkilin yerini öcənin vəkili aradan götürməyə çalışırlar. Baxın, gör nə yazılaşırlar. Mən nömrəmi ver, demək ki, bax, mən bilgisayarda çıxıram. Axşam Bakıda olacam. Başa düşdüm. Bu səhər gündüz vaxtı iclasda olacam, yəni axşamı boşam da, 5-dən 6-dan sonra. Yəni sabah da şəhərdəsində, hə? Bəli, mən bürüsüyündə 2 gün Bakıdayam. Başa düşdüm, oldu. İndi mən deyərəm, danışdım sizi. Sağ ol. Əslən vətənə, bu, eşitdiniz bu səs ki var, mən sizə bir huşunas deyirəm. Bu səs konkret olaraq cinayətçi qaldırmasının əsasıdır. Adam zərər çəkmişə onun vəkilindən təzyiq eləmək istəyir. Ədalət mühakiməsinin normal gedişində mani olmağa çalışır. Xox gəlir, qorxudur ki, onların arxasında müdafiə naziri. Buna görə bu nəticə belədir. Doğrudan da bunların arxasında duran çox yüksək səlahiyyətli insanlardır. Buyurun, Valide xanım. Bəli, Qurban müəllim, Gəncə Apellyasiya Məhkəməsində orada 3 nəfər hələ də görün, 4-ünə çatır. Bir hissəsini borçluyurlar bu şeylərin, qatillərin. 3 nəfər, əsas 3 nəfər qatil, əsas Fuad Ağayev. Həkim, həmin Hikmət Həsənovun birinci mavinidir. Fuad Ağayev məhkəməsi hələ dayanır, onun məhkəməsi keçirilmiş ki, qərarı alaq əlimizə 10 Avropaya verək. 10 nəfər əlində öf qərəvanə ki, dünən dedi ki, verirsək ki, 10 nəfər əlində 9 ölüb, bu ölsə nə olasıdır? Ruslan Ozaqver deyir ki, Ruslanı ki, öldürür, deyirlər ki, öldü, deyir ki, ölsün də, 9 ölüb əlində. Bu ölsə nə olacaq ki? Şahid də üzünə durur onu. Bir gün içində Ozaqver deyibə öldürə. Fuad Ağayev məhkəməsi... Valide Hamistə bir şey soruşum, yadıma düşdü. Dünən Məhsəti xanım dedi ki, onun oğluna 15 iş veriblər. Bəli. Neçə nəfər ümumiyyətlə bu işdə məhkum olub? Bilmirsiniz dəqiq. Biz tanıdıqlarımız 25 nəfərdir, amma deyirlər ki, yəni tanımadı, bizə qoşulmayanlar var, tanımadığın, onları tanımırıq. Yox, biz bildiniz kimləri soruşuram. Məhsəti xanımın oğlu kimi güya ermənilərə işlədiyinə görə neçə adam məhkum olub? 25 nəfər biz tanıdığımızdır. 25 nəfər. Və ən vacib sual diqqətən qulaq alsın, xahiş edəm. O adamların da işini sizin bu uşaqları öldürən adamlar aparıblar? Hamısın, bəli. Deməli, 25 nəfərini sübut eləyiblər, məhkəbdən keçiriblər ki, onlar vətən xainlər, birinə 15 il, birinə nə qədər, qalanın bəndiyə sübut elə bilməyiblər sizinkiləri? Mənim də oğlumu indi Əli qardaş danışacaq. Faiq tanımadıqları. Gördülər ki, dava eləyirik. Tanımadığımız birin Bakıdan, biri Biləsuvardan, başqa hərbi hissənin uşaq hərbçilərini, komandirlərini. Güya ki, mənim oğlumdan, onlar da əl yazması əlimdədir. Qoyun bunu mən sizə göstərim, sübut kimi. Mən heç nəyə havadan danışmıram. Baxın, Faiq Əhmədovun özün əl yazması. Mən Quliyevçini qolu ilə, tarixi ilə, mən Quliyevçini tanımıram. Bu Faiqin ki. Baxın, Zeydullayev Sultanım, mən ona görə deyirəm ki, niyə bir nəfər mənə çağırıq demir ki, ay ana, əlində bu qədər sənət var. Gəti görüm, o sənətlər nədir? Sizin mənim sualımı başa düşdünüz mü, Valide xanım? Bəli, o hamısını hara yazırıqsa, bir dəqiqə, hərbi prokuror qatarır. Onların da işi, bu işgəncədə ölənlərin də işi, o şərəf tutulanların da işi. Bir dəqiqə, bir dəqiqə. Diqqətlə mənə qulaq alsın, mənə lazım olan hüquqi məsələni mən istəyirəm, aydınlaşdıram. Bir dəqiqə, qoy qıraq onları. Sualımı diqqətlə başa düşün, sonra cavab verin. Başa düşmüşsə sualımı, deyin, mən aydınlaşdırım. Sualım belədir. Siz dediniz ki,
o vətənə xəyanətə görə ki, sizin də uşağınızı ittiham edirdilər. Dünən Məsəd xanım dedi, onun da oğlunu 15-li veriblər o cinayətlərə görə. Məhkum eləyiblər 25 nəfər, elə mi dediniz? Bəli. 25 nəfər. Və o 25 məhkum olan adamın da işini sizin uşaqlarınızın ölümünə səbəb olan və haqlarında sonradan hökm çıxarılan adamlar mı aparıblar? Hərbi prokuror mu aparıb da, Qurban müəllim, bəli. İşkəncə verən də eyni adamlardır. İşkəncə verilən də eyni hərbiçilərdir. İşi aparan da hərbi prokurordur. Bunun hamısı eyni adamlardır. İndi sualım belədir. Deyirəm, necə oldu ki, onlar o 25 nəfəri məhkəmədən keçirə bildilər? Sübut elədik ki, bu vətən xainidir. Qalanların sübut elə bilmədilər. Necə oldu? Nə baş verdi ki, başa qədər hamını məhkum elə bilmədilər? Başa düşdüm. O vaxtı Hikmət Həsənov hər gün gəlib deyirmiş ki, hərbiçilərin içində nə qədər o 1767 nəfər yığılan hərbiçilər var. Orada gəlib deyirmiş ki, o nə qədər tutulub, o bölüşdürlər də yer tutmayıb oraya qərərgah. Mingəçevirə aparırlar, nə bilim, 708 ilə oraya aparırlar, nə isə. Gəlib gündə çıxış edib deyirmiş ki, neçəsə hələ ölü orada durmuş, işgəncədə zarayırmışlar, işgəncə altındaymış. Gəlib deyirmiş ki, ölərinizi burada işgəncə altında öləsiniz, qalanınızı aparacaq, bax bu Hikmət Həsənov çıxış edib deyirmiş hər dəfə. Babək Səmədliyinə, bax bu çıxış edib deyir, qalanınızı aparacaq o minalı sahədə, əlinizi açıb itələyəcək minalı sahəyə, orada hamınızı minal salıb, qıracaq deyəcək ki, erməniyə tərəf qaçdıqları yerdə erməni yanlış deyirlər, keçdilər deyir, qırılıblar. Bu işi pozanlar kim idisə, yəni biz onu bilmirik, mən Mədət Quliyevə bildim, niyə bildim? Mədət Quliyev deyirəm mən bu sözü. Mən tanımıram heç kəsi. Orada, bax, Elmar Allahverdiyevlə danışanda məhkəmə zamanı. Çöldə şəxsi danışanda. Bir neçə hərbiçilər, tək o yox. Məsəl üçün, Turan İbrahimin özünü Mədət Quliyev qutarıb, ölümcül vəziyyətdə aparıb, müalicə elətdiribdir. Və yaxud da ki, Elmar Allahverdiyev deyir, gördüm ki, məhkəmədə, məni pis vəziyyətdə də, laf şoxdan da pis vəziyyətdə, onu deyilər, 6 ay müalicə elədilər. Həmin Elmar Allahverdiyev məni Mədət Quliyev bunlardan hərbi prokurorun əlindən alıb aparırmış. Deyir, elə bildim ki, Mədət Quliyev aparır məni öldürməyə. Dedik, hadı axı bu. Sonra deyir, başa düşdüm ki, məni müalicə elətdirib. Ayrıca da başa düşdüm ki, o bilirmiş ki, məni orada öldürəcəklər. Ona görə orada məni alıb onların əlindən. Siz mənim sualımı başa düşdünüzmü? Mən başa düşdüm, yəni deyirəm, onu mən dəqiq bilim, bilirsən, bu işi pozanlar oldu. O uşaq, o hərbçilərin hamısını öldürmək fikirləri var imiş. Mən də soruşuram, mən də sizdən soruşuram ki, sizdən soruşuram ki, necə oldu və pozuldu? Deyə, bax, 25 adamı bunlar sübut elədilə və edilən məhkəməyə hər əsdə 15-i getdi. Nə baş verdi, kim man oldu ki, bu prosesi onlar başa çatdıra bilmədilər, proses döndü olan öz əleyhinə. Bunu soruşuram sizdən. Bu nətər oldu, Qurban müəllim, bu nətər oldu, əvvəlcə heç kəs heç kəsi tanımır, orada proses gedəndə onların içərdə kim kimlə döyüşür, o deyiləri aliqafa birbirlə döyüşür, kim kimlə döyüşdür, nətər pozdular bilinmədi, nətər olursa uşaqları orada yarımçı əmir eşitdik ki, əmir verirlər ki, bir nəfər ölməsin, kim verib onu bilmirik, o elə uşaq var ki, boğazından yırtıb nəfəs veriblər. Var gücləri ilə çalışırlar ki, uşaq qoymasınlar hərbiçilər ölməyə. Bunlara əmr verilir ki, qoymayın bir nəfər də ölsün. Kim verib əmri? O əmri biz bilmədik kim veribdir. Aranızda bilən varmı? Əli bəy nəsə deyəsən demək istəyirdi. Əli bəy, siz bir şey bilirsiniz, nəsə danışırdınız. Kəmal bəy, buyurun, kim bilir danışsın, deyəsən mən Əli bəy işitmək. Kəmal bəy, buyurun. Mən əskərlərin, hansı komandirlərin üzünə qoyulub, işgəncələr altında həmin əskərləri işgəndə veriblər, komandirlərin, o tulan komandirlərin üzünə qoyulan əskərlərin səs yazılarında var o. Əskər deyir ki, birinci partiya əskərləri biz əskərlərdən komandirlərin üzünə qoydular, öldürdülər hamısını. İkinci partiya ağır cinayətlər gəlməsə biz də öldürəcəkdilər. Ağır cinayətlər gəlməsə. Sonra bir başqa şeydən də mən eşitdim ki, o nə deməkdir, ağır cinayətə gəlir ki, qulaqdan eşitmirlər. Əgər günahı varsa da, günahı varsa da, onların hamısını həbs edin. Ondan sonra bu ağır cinayətləri göndəriblər, gəlib yıxıq aparmamışsın, internə aparmırlar. Bax, belə bir şəkildə eşitmirsəm. Ancaq əskərlərin səs yazılarında əskər deyir ki, ağır cinayətlər gəlməsə bizi də öldürəcəkdilər. Bax, bunu orada əskər deyir. Hansıq onun sözünlə mənim oğlumu, orada dəfələrlə... Ay, Kəmal kişi. Deyirəm, dərdinəyim.
dert görmüyorsunuz. Kemal kişi, ağır cinayetler gelmeseydi, öldürüldüyle ne demekti? Ben Azerbaycan'da başa düşmedim axı bunu. Ağır cinayetler gelmeseydi... MT'nin demektir, ağır cinayetler milli çapkazlığı demektir. Bunlar parıp orada muhalif edilir. Benim oğlumun elə bir üstünden tank edip, MT'nin kabul edilmektir. 2 ay, 20 gün orada muhalif olup ölümden kurtarırlar benim oğlumu. Aparı orada, Papanin'de elə bilmem ki, derdinlerim. Orada deyirler ki, bunu ələ gələr, qırığı söküğü yoxdur, nəsələ, bu çok ağır vəziyyətdəymiş. 2 ay, 20 gün yatandan sonra o ölümden qaydı. Bu səs mənə göndərmişsiniz, burada deyirlər onu. Yox, o səslər ayrı şeydir. 8 dəqiqəlik, 4 dəqiqəlik. Bu tərtər işinin iki tərəfi var. Mənəvi tərəfi, maddi tərəfi. Bu təkcə Azərbaycan üzrə 2000'e yaxın əskər olubdur, tulanlar olubdur. Təkcə Bərdə qorxusundan, əskərin səsində var orada danışığında. 837 adam, 867-37 disklə səslə var. Qalan korpustan 2000-ə yaxın adam olubdur. Bunları dinləyir mi? Deməli, Kemal bəy. Ay Kemal bəy, mənə bunu göndərmişsiniz. Bunu biz efirə vermək üçün, yoxsa ne üçün? Efirə verək mi bu səsləri? Yox, orada nə səsdir? Mənim oğlum müraciəti 11 dəqiqə. Onu verə bilərsən. Burada bir 8 dəqiqə var, biri 4 dəqiqə var, biri 3 dəqiqə var. 11 dəqiqə. Onu mən yoxdur 11 dəqiqə. Onu mən vermişəm. Nəsə ha, əvvəl iki dəqiqə onu bəlkə biri bundan qabaq vermişəm mən. Kemal Qasımov siz deyilsinizmi? Onu dərdinəm. Orada əskərlərin indi səsidir seçilmiş şəkildədir. Nə qədərdindən verirsən, verin orada nə var dərdinəm. İnstitutların adresləri hazır verməyi eləməyindir. Ne tər onların onu mən başa hüquqşuna kimi ne tər məsləhət görürsün, ne tər? Siz mənə dünən oğlunuzun iki şəklini göndərmişsiniz, birinin anında yazı var, birində yoxdur. Bu siz deyilsiniz mi? Kemal Qasımov, Qazaqlı. Siz misiniz bu adam? Bunu siz göndərmişsiniz. Bundan sonra da 3 tane səs göndərmişsiniz mənə. 8 dəqiqə, 4 dəqiqə, 3 dəqiqə. Bunları... Orada yəqin o diskdə onu yazılıb, onlar kimlərin səslərdir, yəqin əskərin səsidir. Mən oğlumuz 11 dəqiqə prezidentə müraciətini göndərmişəm. Bir də anasından danışır, hansı ki, məni bağışlayın, xəyasını deyir, mən gəmi ilə sıxıb öldürürlər əskərləri, bunu da öldürmüşlər, sonra sağ qalıb ölmüyüdü. Bax, iki dənə şey göndərmiş yerə bilərlər. İndi o birisi də yəqin əskərlərin səsini göndərlər. Bir dəqiqə qoyaq alsın, bir dəqiqə, yəni dinləyək görə nə var burada, olar mı? Onlar niye olmur derdim. O birinci məhkəmədə mərzu eləməmək barədə. Mən oğlum açıq məhkəməyə çıxdı 3 aydan sonra. Bu sizin səsinizdir bu heç. Qurban bəy sabahın xeyri olsun. Bu da sizin. Qəndirə Paşayeva onunla. Bu da sizin səsinizdir. Derdim əlim. Mən bu. Bu da sizin səsiniz. Başa düşmədim siz. Hə, oradan da hamı deyir oyundu, oyun, oyun. Allah önü yıxsın özünün. 6-5'li sandım. Hə. Allah məni öldürsün. O görmədiyin şeyləri gördün, ay? Evet, tut baxalım gördüm qabağında. 3 dənə tok qoşmuşlar mənə. Oo, ben nə üçün tok vurmadı da? Ben bütün mən nə bilim dedim, bütün mənim ayaqlarım ortamdan yoğun olmuştu, bütün irinlənmişdim ben. Allah onun öyünü yıxsın ürbünü, balası ölsün, nə deyim? 6 gün nə çörən yedim, nə su içdim, sinir sinir içmişəm. Vermirdilər, ay? Ay yok. Özüm elle deyirdi, özüm elle deyirdi. Ha? Özüm elle deyirdi, özüm. Ay özüm, ondan sonra Şahiyyat İmran Okanlar Zaliyev. Şimdi Kemal der onlar da gerek elin edem ki deyir, onlar da gerek deyir. Cemaatın balasını öldürürler, kim efendim benim mevhumu alsın? Allah öyle yıksın, balalarını kalanı alsın ay bana. Başka yolu yok, gelip ne sen efendi? Ya bunların dediğini eləməliyizden ölməliydim. Hee, Allah öyünü yıksın. Gördüm, gözüm bilem, 6 gün gördüm. Ooo, Allah məni buyursun. Ben, hayvan için bunu engelmeye koydular. Ooo, ne demesem patlatardılar, hadi. Patlatdılar, ben de sesini patlatdı, hayvan tekilerdi. Bir Allah öyünü yıksın dedi. Hakkın sağ, bir iki sağ var, hamısını öldürdüler. Ha, neler, ha, bütün şahılığım. Yok, ben de sefer olmuşum, seyahlıydım, adamları görürüm. Görürüm, siz gelirsiniz. Görüşürüm, dinle bırakın görüşüm falanla mamla, dinle bu havalarını başlayalım. O kadar görmüşler. He, Allah başına sürecek, bir şey kalmıyordu. Kemal, Kemal yaman sütü, sütü derim ha Kemal.
Deyirler ki, bu İsmailiyyası verilir, adımla deyir, Kemal Ürbü belə eləyir, belə deyir, belə deyir. Bütün dünya bak, deyir, mən yıxılsın. Gəlib bizi... Ürbü var, ha, o, zamatın balaların bədbaq gelinə olur. Bunu başım üstlər. Ülvidən danışır burada uşaq, deyir, mənim xəyamı bur vəziblər, toka veriblər. Bu anası ilə danışır belə bu. Anasıyla açıq məhkəməyə birinci çıxdı bir bu məhkəmədən bir neçə ay qabaq. Açıq məhkəmədə oldu. Orada moment yarandı, orada o səsini yazdırdım mən. Kemal ki, siz necə bilirsinizmi? Necə oldu ki, bayaq o valide xanıma verdiyim sual çox vacib sualdı. Bilirsiniz deyin, bilmirsiniz deyin, bilmirəm. Necə oldu ki, 25 nəfəri həmin bu dəstə, bu istintak qrupu, bu işkəncə komandası məhkəmədən keçirə bildilər? Sonradan iş bulan öz əleyhinə döndü. Necə oldu bu? Kim buna nə baş verdi ki, bu oldu belə? Çox vacibdir. Bunu biz bir haqq bilməlidir. Mənim oğlum deyir ki, indi ola bilsin Validə xanım, deyir ki, mən də öz fikrimi deyim. Buyurun. Deməli, bunlar MTN aparandan sonra bunlar. Mənim oğlum kəşfiyyatda işləyibdir, TNM rəisi işləyib. Orada gözü bağlı da olsa, onları tanıyırmış o uşaqları zaten hamısını. Orada MTN'de danışlarında hamısının 64 nəfər deyir, çəkdim deyir. Hamısını həbs elədilər onların deyir. Həbs eləyəndən sonra... Niyə həbs elədilər? Onu deyəsən, sən görürəm. Siz deyəsən, mənim sualımı mən başa düşünürsünüz ya, mən sual verə bilmirəm. Mən sual verə bilmirəm, görünür. Deyirəm ki, nə baş verdi ki, bir komanda işləyir. Bir komanda var, istintak qrupası var, hərbi prokurorluq var, müdafiə naziri var, işkəncə aparatı var. Buradan döyülə, işkəncə verilə, boyuna qoyulə, bu yer yazır, pozur, apar, 15 il, 10 il getdi. Deyirəm, nə oldu ki, birdən-birə bu proses durdu, tərsinə başladı, onu soruşuram mən sizdən. Ölüm çox olubdan, ona görə yəqin olub, yuxarı çatanda onlar dayandırırlar bu işi bəlkədə. Belə bir şey olubdur. Filmisi deyim, bilmirəm, mən sual verəndə xarş edirəm. Bilən varsa desin, bilmirəm, bilmirəm, əslanım. Validə xanım, sizə demək istəyirsiniz. Bəli, Qurban müəllim, o vaxtı ayın 8-də ki, bizim uşağın atasını çağırırlar, icra hakimə deyirdi ki, ölübdür, orada ki, böyük bir səs-küy qaldırıbdı. Az qala icra hakimə əlbəyaxı olacaqmış atası. Orada Babək Səmmədli deyirdi ki, bax bu, yuxarı çıxdım, deyir. O səs-küydə ki, biz valideynlərə cavab verə bilmirik artıq. Valideynlərə qarşısını ala bilmirik. Generala çıxdım buramaya, indi Zakir Həsənova çıxıb deyə bilmərəm, kazı gerə çıxıb deyə bilmərəm. Ondan sonra ki, cavab verə bilmirik, onda onlara kim əmir verib, nə əmir verib, onu heç kəs bilmədi ki, dayandırın bir nəfər ölməsi. Bu, bir də bir söz deyim, dediyim bir şey var, Qurban müəllim. O vaxt dedilər ki, MTN, deməkdir ki, ağır cinayətlər deyəndə Kemal qardaş, MTN deyil, gəlməsə bizim hamımızı qıracaqlar. Bax, belə dedilər, Mədəd Quriyevin dəstəsini dedilər. Amma orada bir söhbətdə getdi ki, bunlar o MTN-in tərkibində iki, MTN-də orada iki şəhə qurluq edilmiş. Biri öldürməyə cəhd edilmiş bunlarla bərabər. Həmin hərbi prokurorluqla bərabər, müdafiə nazirinin əməkdaşı ilə bərabər. Amma Mədəd Quriyev var gücün yanı ortaya qovdu ki, bu iş dayandırılıqdır. Bax, belə söhbəti biz bunu bildik. Ayrı pərdə arxası bilmirik nə olubdur. Aydındır. Deməli, mən bu sualı niyə verirəm, əslən vətənlər? İstəyirəm, hamı xalq bunu başa düşsünə bilsin. İndi sözü verərik Təranə xanıma, öz balasının başına gələdən danışar. Mən bir hüquqşünas kimi bu məsələyə mütləq bir münasibə bildirməliyəm ki, anlayasınız ki, nə baş verir. Niyə mən sual verirəm ki, eyni qrup gətdi, 25 nəfəri keçirdi, məhkəmədən qalan olmadı. Sonradan əgər sübut olunubdursə ki, bu adamlar məhz işkəncə yolu ilə adamları haqsız yerə öldürüblər, işkəncə veriblər və məhkəmə vermək istəyiblər və özlərinin haqqında cinayət işi qaldırdı və məhkum olublar, 3 il 5 il fərq eləməz. Hətta onların çoxu çıxıb sonradan müdafiə naziri istəyir, işləyirlər, deyir o hikmət nədir, onun mühafizəsində köməkçi işləyir və s. Bu nə deməkdir? O deməkdir ki, həmin adamların iştirakı ilə aparılan bundan əvvəlki bütün cinayət işlərinə xitam verilməlidir. Yenidən baxılmalıdır, yenidən araşdırılmalıdır. Və yenidən qiymət verilməlidir. Yoxsa ola bilməz ki, baxın hələ, mən bir əlimlə, baxana görün nə baş verir Azərbaycanda. Mən bu əlimlə adamları şəhərib 25 nəfər tuturmuşam. Döydürmüşəm, öldürmüşəm, adam öldürmüşəm.
Başkası görür bunu ya öldürecekler ya da boynuna almalıdır, boynuna alır. Ben burada da açıq deyim, dürenleri hatta Məsəd xanımla danışanda bir qədər də mən səsimi qaldırdım. O xalqa müəyyən mesajları vermək üçün o bacımıza bir qədər də təzyiq elədim. Ona görə yox ki, o haqsızdır, yox. Dostlar, Məsəd xanımın öz yerinə, onun oğlunun yerinə, sən də olsan, mən də olsam elə eyni şey eləyəcəyik. Başa düşünün, ne başka? Adamı düzürlər. Deyirlər ki, mən oğluyum, mən xainəm. Deyirsən, mən xain deyiləm. Top başa gülləni vurur. Geçir ikinciye, deyir, sən deyirlər xainəm. Deyirsən, xain deyiləm. Sən də vurur. Üçüncü adam avtomatik deyəcək, mən xainəm. Çünki, deyir, məni öldürdülər da. Adam yaşamaq istəyir. Buna görə də heç kəsi qıramaq olmaz. Və Məsəti xanımdır, onun oğlu da. Sizlər də bir şey bilməlisiniz ki. Siz sahipsiz değilsiniz. Artık evvelki vaxt değil. O kapallık yoktu ki bildikten eləyirlər. Narahat olmuyun. Burada mən o bazı kardeşlerime müraciət edirəm. Siz sahipsiz değilsiniz bundan sonra. Bunu anlayın, bilin. Korkmayın, çekinmeyin, danışın. Bildiklerinizi deyin. Kim olur olsun, gençte cevap verəcəklər. İndi mən sual verirəm bütün o ağlında, başında ağlı olan adamlara. Necə ola bilər ki, mən bu əlimlə cinayet törədə törədə 25 adamı həbsə elətdirirəm. Birini 10, birini 15 il. Sonra sübut olunur ki, mən cinayetkarım, mənim özümü tuturlar. Və sübut olunur, mənim əməlim ki, mən işkəncə vermişəm adamlara. Yəni bu 25 nəfəri qutarandan sonra kimsə qabağımı kəsib davam eləməyə qoymayıblar. Qardaşım, bu deməkdir ki, mən o 25 nəfərin də haqqında qanunsuz iş görmüşəm, o adama buraxılmalıdır, dərhal, dərhal, bugün buraxılmalıdır, bugün, bu gecə. Yeydi İlham Əliyev dərhal çağırmalıdır amın ki, tez olun buraxın. Buraxandan sonra başlayın araşdırmağa. Ali Məhkəm, mən canı çıxmalıdır, alçaqlar, o hakimlər, kimin imzası var o hökmlərdə? Hamısı işə götürülməlidir, hamısı bir nəfər kimi. Hamısı ona görə, əzəm vətənilə, bir şey biləsiniz, mən hüquqşünasımı bu Azərbaycan hüquq mühafizə sisteminin İçalatım bilirəm, bunların əxlaqına bələdəm. Nə baş verir deyim mən sizə. Nəyə görə mən dediyim şey alınmır? Mədəni dünyada, istənilən mədəni ölkədə məhz mən deyən kim olur? Bir dəfə demişdim mən sizə, deyəsən Şivetsayda haradasa sübut olunmuşdur ki, bir hakim qadın psixi xəstədir. Psixi xəstədir. Və həkimlər diagnoz qoymuşdurlar ki, bu uşaqlıqdan sən demə xəstədir. 25 ildə hakim işləyib o qadın. O qadının 25 ildə apardığı bütün işləri yenidən yoxladılar, ləğv edədilər. Budur, mədəni dövlət budur. Amma Azərbaycan niyə bu baş verir, mən sizə deyim. Deməli, müstəntiq qanunu pozub, bilə-bilə və qəsdindən qanunsu qərar qəbul edib. İşkəncə verənlər bəllidir ki, açıq şəkildə cinayət törədiblər. İttihamnaməni təsdiqləyən hərbi prokuror bilə-bilə qəsdən onu təsdiqləyib. Bilə-bilə və qəsdən. Yəni cinayət törədir, hamımız bilə-bilə. Gəlir məhkəməyə. Birinci instansiya məhkəməsi, bir hakim. Getdi, cinayət törətdi. Bilə-bilə qəsdən hökm çıxarır. Gedir apellyasiya, 3 hakim. O 3 hakim də bilə-bilə qəsdən hökm çıxadır. Gedir ali məhkəməyə, orada 3 hakim. Bilə-bilə qəsdən plus bunların üstünə gəl apellyasiya məhkəməsinin sədrini. Ali Məhkəmənin sədri Ramiz Rzeyevi. Niyə? Çünki istər apellyasiyada, istər Ali Məhkəmədə, istər Oya Məhkəməsində, birinci instansiyada, birisi ilə də baxırlar işə. Hakim götürür işi, gedir sədrin yanına, danışırlar, məsləhətləşirlər, məhz sədrin razılığı ilə hökm çıxadırlar. O sizin gördüyünüz zallarda məhkəmələr var, dindirdilər, nəm şahid ifadəsi, ekspert. Bunlar hamısı şirmadır, görüntüdür. Onun arxasında hökm çıxaran başqa struktur var. Bunu mən sizə deyirəm, Qurban Məmmədli kimi, Azərbaycanın hüquq sistemini, 5 barmağı kimi bir adam kimi deyirəm bunu. Deməli, nə baş verir? İndi bu qanunsuzluğun arxasında görün kimlər durur, müdafiə naziri. Nəzmədin Sadıqov, Bacısı oğlu, onları kömək edən bütün müdafiə naziri sistemindəki generallar, polkovniklər, zabitlər. İşkəncə mexanizmi, işkəncə mexanizmi yaradan hansısa vəzifəli şəxs, bəlkə də oturub prezident aparatında biz bilmirik hələ. Diqqətən fikir verin, ha. Plus, keçir bu tərəfə hərbi prokurorluq. Xanlar Vəli, onun müavinləri, müstəntiqlər, böyük bir qrup. Keçir, bəh dediyim kimi, birinci insansa məhkəməsi hakimlər, apellyasiya hakimləri, vali məhkəmə hakimləri, sədrlərin bir yerdə. Siz bu işi uda bilərsinizmi sizcə? Soruşuram hamımızdan. Millət,
Qonaqlardan soruşmuram, ama Vahidə xanımdan soruşmuram. Əsən vətənlər, mən məni dinləyən Azərbaycan xalqından soruşuram. Siz belə bir qüvvəyə qarşı ne edə bilərsiniz ki? Çünki indi mən dediyim kimi o 25 bunlar 25 dedi, dərk bilmirlər. Təqribi deyir Vahidə xanım. O da 30 dəlidir. O adamların haqqında hökm çıxarılıb. İndi onların haqqında bəraət versələr, görün nə baş verəcək. Qayda qıddala. Bu da tərs gələk. Ali məhkəmənin sədri və 3 hakim həbs olunmalıdırlar. Dərhal özdə. Çünki bilə-bilə qəsdlə qərar çıxarıblar. Təsdiqləyiblər apellyasiya məhkəməsinin hökmünü. Düzdürmü? 4-ü oradan 7. Getirir apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsinin sədri və 3 hakim. Onlar da imkan vermədilər ki, bu hökm ləğv olsun. Niyə? Çünki gedirlər. Başları yetməlidir. Qanun bunu tələb eləyir. Mədəni xalq, mədəni dövlət, sivil dövlətdə belə olur. Keçir birinci insan məhkəməsində, hakim, plus orada iddiamcı prokurorlar, hamısı məhkum olmalıdır. İşte ən az işlər çıxar cəzalanmalıdır, ən azı. Gəlir aşağıya, istintaq, müstəntiqlər, istintaq qrupu, işkəncə mexanizmi quranlar, o işkəncənin özünü icra edən gədəgüdə, o cinayətkarlar, o psixi xəstələr. Dürən mənə bir Amerikadan dostumuz yazıb, inanırsınız ki, ağlaya-ağlaya mənə deyir ki, qurban mən dünən qurban arasında dərkdə gəldim. Mən deyir, insanım, mən erməniyə də bu zülmü vermərəm. Mən deyib Azərbaycanlı kimi, erməniyə də mən o zülmü verə bilmərəm. Mən insanım, mən ağlım ona yol verməz. Adamı tutulsa bir məhkəmə güllərəsinlər. Məsələm, sən niyə bunu döyməlisən? Sən bunu xayasa niyə çox verməlisən? Sənin arvadın qızın var ya yox? Sənin kirin qiriyyətin var ya yox? Boşa düşmədim mən. Oradan keçir hərbi prokurorluq. Başda Xanlar Vəliyev olmaqla getməlidir. Mavinin getməlidir. Göstəriş verinə getməlidir. Çünki sabah müstəntiqi tutan kimi boğazın sıxadıyan bir yerdə ki, mənə göstəriş verir filancaz. Mən kiməm ki? Bildiniz? Və Müdafiə Naziri. Zakir Həsənov, Nəzmədin Sadıqov, Badusov və hamısı. İndi sizdən yenə soruşuram. Bu gücün qarşısında Vahidə xanım kimdir? Təranə xanım kimdir? Kamal kimdir? Əli bəy kimdir? Qurban kimdir ki? Qalib gələ bilərsənmi? Niyə belə bir baş verir? Ölkə korrupsiya sistemiyle idarə olunur. Babayaq da dedim, o dostumuz sağ olsun ki mənə dedi. Deyir, İlham Əliyevin adını ona görə hallandırdılar ki, hakimlərə xoş gəlsinlər. Qorxusunlar bunlar ki, güya İlham Əliyev göstərir ki, zorluyun, öldürün bunları. O məmizə istifamın deyiblər ki, o getməlidir, ondan sonra Qarabağ almalıyıq. Baxın ha, bu şayəndə yaydıran Hərbi Prokurorluq və Müdafiə Nazirliyinin rəhbərliyi olub ki, bunun da başqa yolu yoxdur, özümüzü xilas etmək yolu biri budur ki, bunu yayaq bu şayəni. Ən azı hakimlər, başqaları qorxusunlar ki, güya biz neyləmişik, İlham Əliyev deyir də bunu. Məsələ budur. Bunun üstünə xalq olaraq biz durmasaq ayağa. İnanın mənə, bu çətək var, heç kəs buna qalib gələ bilməz və taleyimiz təhlükədədir. Təranə xanım, buyurun, söz sizdə. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Mən Abdullah Evzavrın mamasıyam. Mənim oğluma da çox işgəncələr veriblər. İndi bu dəqiqə hal-hazırda bir nömrəldə yatır, 17 ildə iş veriblər. Biri oğlum da 3 ilə o da işləyirdi. Onu da işgəncə verdilər 17 gün. 17 gündən sonra may ayının 30-u günü mənə zəng vurdu. Balaca oğlum indi evdə olan. Kim mama? Sağ və salamatam. Dedim bala, bəs qardaşın hardadır? Deyir qardaşımdan xəbər yoxdur. Bir də bu nömrəyə zəng vurma. Bir dəqiqə danışdı. Bir dəqiqədən sonra da mən heç nə, heç ara əlim çatmır. O yer qalmadı ki, uşaqlarımızı soraqlayaq, axtaraq, tapaq. Yerini də demədi ki, mama, mən hardayam, harda deyim. Üç gündən sonra bu balaca oğlum gəldi. Bundan mən soruşdum ki, bala, sənin bəs qardaşın hanı? Tərtərə gedirik, Bakıya gedirik, Mingəçevirə gedirik. Bizə bir gördüm deyən yoxdur. Bərdiyazada getdik. Dedi mama, dedi, bizim başımıza bu oyun açıblar. Qardaşımın dediyi dırnaqlarını çəkiblər. İşlərini çəkiblər. İfadəmə görə üzr istəyirəm. Deyir, xəyasına tok veriblər. Çox işgəncələr veriblər uşaqlarımıza. Nəsən, neçə gündən sonra, bir iki ay keçdi, iki aydan sonra bu bir oğluma zəng gəldi. Ay bala, sən hardasan? Bə, bu nə işgəncədir başımıza gəldi?
Dedim ama biz özümüz de bilmirdik bizim başımıza ne iş gelip. Bizi dedi götürüfler aparıflar. Kürdəxanada, Kürdəxanada bunu yatızdırdılar. Bunun işini verdiler Tərtər Mərkəməsinə. Tərtər Mərkəməsi iş kəsdi 17 il bunlara. 7 uşaq idilər. 17 il? 7 nəfər bunların qrupunda 7 uşaq idi. Günə 15 il, 16 il, nə bilim 8 il, 13 il belə iş verdilər. Bizimkinə də 17 il verdilər, birinə 18 il veriblər. Yenə göndərdilər Qobustana. Qobustana getdik, orada uşağın yanına getdim, uşağımı tanıya bilmədim. Uşağımla danışdım, bala nədir, bu nə haqqı satdır? Dedim ama dedi, bizim dedi, heç nədən dedi, xəbərimiz olmuyordu. Yedisi günü dedi, bizi dedi, aşağı düşürdülər dərs adından. Mayanın yedisi günü, 2017-ci ildə. Bizi dərs adından aşağı düşürdülər. Ondan sonra başımıza torba salıb aparıblar. Heç nədən xəbərimiz olmuyordu. Sonra örgəndim, uşağın elə özü də dedi, əl yazmaları da var. Uşaq deyir ki, mama deyir, mən deyir, 6 gün komada qaldım. Elə biliblər, Şəfayət İmranov deyirdi ki, bunu da tullan ora ölülərin içinə öldürür. Bu 18-ci ölüdə bu olsun. 6 gün deyir, mama komada qaldım. Sonra apardılar papal, niyə? Papal indi deyir, gözüm bağlı, ağzım bağlı, əllərimi də deyir, kravata bağlamışdılar deyir. Nesestralar deyir, deyirdilər ki, heç kim bilməsin bu harada olduqlarını. Nəsə, ondan sonra verdik bunları apellyasiya mərkəməsinə. Apellyasiya mərkəməsi saxladı qüvvədə. Verdik Ali Məhkəməyə. Ali Məhkəməyə verəndə 2018-ci ildə fevral ayının ya 9-u idi, ya 11-i idi. Bizi Xanlar Vəliyev qəbula çağırdı. 4 nəfər. Kemal qardaş getdi. Xanlar Vəliyev? Bəli. Xanlar Vəliyev çağırdı. Bəli, bəli. Xanlar Vəliyevdən bizə... Bu ictimailəşəndə, YouTube kanallarında, bizi heç qəbul eləmirdi heç ki. Bu ictimailəşəndə, bu YouTube kanallarında, təcili sürək üçün bizi hər prokuroruğa çağırdılar. İndi danışsın, danış dərdən. Nələr oldu? Bu Kemal qardaşıydı. Qazaqdan da Təraynə idi, bir də onun yoldaşıydı. 4 nəfər getdi bunun qəbuluna. Gedəndə dedi ki, indi qavağa mart ayı gəlir, bayram ayıdır. Mən dedi, şərəfimə söz verirəm ki, sizin uşaqların aprel ayının 11-də mərkəməsi olacaqdır. Sizin uşaqlarınız buraxılacaq. Biz də arxayın gəldik, yatdıq, dedi ki, indi general adamdır, biz indi söz veribdi, işinə əməl eləyəcək. Nəsə, aprel ayının 11-i gəldi, getdik mərkəməyə. Mərkəməyə gedəndə hamımız oturduq, uşaqlarımızı gətirdilər mərkəməyə. Bir, nə bilim, bir oğlan idi, balaca boy oğlan, Xanlar Vəliyev idi, bilmirəm, indiyanda işləyən idi, kim idisə, gəldi hakimə nə deyildi, nə demədisə, hakim dedi ki, 10 dəqiqə fasilə, çıxartdılar bizi çölə. Bir də 10 dəqiqədən sonra çəri girəndə dedi, mərkəmə qapalılır, hamım çıxın çölə, hamımızı çıxartdılar, çıxartdılar çölə, nəsə, vəkillər qaldı təkdirdə, 10 dəqiqə, 7 uşağa 20 dəqiqə bunlar məhkəmə elədilər. 20 dəqiqə də olmadı heç, tez. Bir də vəkillər çıxdı, bizim vəkil ağlaya-ağlaya çıxdı. Dedim ki, bəs Saidət xanım, nə tər oldu, niyə ağladınız? Dedi, mən sizə bir cavab verə bilmərəm. Vəkil ağlaya-ağlaya çıxdı? Bəli. Kim idi vəkiliniz? Vəkiliniz kim idi? Saidət xanım. Soyadı, hansı məsləhətxanadan? Gəncədən. Səadət Gəncə, vəkil Gəncə. Mən buradan Səadət xanıma müraciət edirəm. Bu işdə əslində baxsanız, vəkillər fəallıq eləməlidir. Vəkillər ekranada düşməməlidirlər. Vəkillər cəmiyyəti qaldırmağa dayağa ki, ay millət, bizim gözümüzün qabağında belə qanunsuzlar baş verir. Vəkillər deyən Mısır. Mən burada düşünürəm. Bu vəkillərin vəkili nə ilə bağlıdığı? Bu necə vəkildir? Buyurun. Nəsə, bizi belə 20 dəqiqə mərkəmədən sonra bizi çıxartdılar hamımız çölə, biraz nə bilim, orada səs-küy saldıq, jurnalistlər zadlar gəldi, çəkdi elədi, getdi Xanlar Vəliyevin bir də yanına ora. Dedilər, yoxdur burada, gözlədik, bir yarım saat gözlədik. Yarım saatdan sonra Xanlar Vəliyev çıxdı,
Neyse, formasını dəyişəndən sonra bizi qəbul elədi bir-bir. Birinci mən çıxanda dedi ki, eşidirəm sizi. Dedim, bəs siz söz vermişdiniz, şərəfinizə and içmişdiniz ki, aprel ayının 11-də sizin uşaqlarınızı bıraxacaq. Arxeyin gedin. Dəndə dedi ki, nə şərəfzad dedi, mən dedi, hava and içmişəm. Boyuna qoya bilmədik. Dedi ki, mən elə bir biraz səs-küy saldım, mənim səsimə qazaqlı tərişinə Rəşid qardaşı çıxdı. Rəşid qardaşı götürdülər, atdılar çölə. Tərhanədən mən oturdum burada. Qayıtdı orada dedi ki, bu işi mən eləmişəm. Kim dedi? Mən duymuşam dedi, Xanlar Vəliyev. Stolda, əlini də stola möhkəm vurdu, durdu ayağa. Mən eləmişəm, dalında da mən durmuşam. Heç kim dedi, mənim işimə qarışa bilməz. Mən də Qasim dedim ki, siz dura bilməzsiniz bunun dalında. Biz verəcəyik Avropa Məhkəməsinə. Dedik, gedin, hər ürəyiniz istəyir, verin. Yaxşı eləmişəm, dedi. Avropaya vermişsiniz, gedin İlhama deyin. Nəsə, bizi elə orada polislər tövdülər, o yan bizi oradan qaladılar, çıxartdılar. Gəldi aşağı, nəsə, bir əzə belə ictimai işlədilər, elədilər, o yan filan. Şəhfəyət Miranov sonra bizi çağırdı bir dəfə. Valideynlər sınıf getdi yox. Dedi ki, biz qaş düzəltdiyimiz idi, vurduq gözünü tövdük. Kim dedi? Şəfayət İmranov. Vurduq, dedi, gözünü tövdük. Siz bizdən bizə şikayət edirsiniz. Biz hansı orqanlara, hansı nazirlərə məktub yazıb göndəririksə, bizə cavab prokurorluqdan gəlir. Mehriban xanıma göndəririk, İlham Əliyevə göndəririk, Müdafiə Nazirliyinə göndəririk, bizə prokurorluqdan gəlir. Para göndəriksə, oradan gəlir. Bir də qayıtdım, mən dedim ki, da siz eləyibsinizsə, da köməklik eləyin, da indi deyirsiniz ki, biz eləmişik. Köməklik eləyin, bizim uşaqlar çıxsın. Bizim uşaqların nə günahı var? Döyübsünüz, toka veribsiniz, nə bilim, başına çox oyunlar artıqsınız. Mən də dedik ki, biz dedi, bacarmıyız. Bizi dedi, döyüb. İndi mənim bu dəqiqə bu oğlum 27 yaşı var, işsizdir. İşdən azad eləyiblər mi? Heç arada işə götürmürlər, uyğunsuzluqdan çıxardıblar, çox işgəncələr veriblər. Budur, vaidə bacı özü də bilir. Nə qədər mən o uşağa iğnə dərman söyləyəm. Xəstə öldü ölümdən qayıtdı. Bütün yarını çaladım, bu qalqına duymək. İndi görək, büdcəkə oğlunda bir dəqiqə yazır, 17 il ona iş verirlər. Bir nömrə əldə yatır. 17 il iş veriblər? Bəli, 17 il iş veriblər. Siz... Bu məhkəmədə... Bəli. Avropa Məhkəməsində şikayət vermişsiniz siz? Bizimkilərin şikayəti getməli idi. Çoxdan verilmişdi. Bizimkilərin şikayəti 7 nəfər eləmiş, çoxdan verilməli idi. Deyirəm, gedib getməyib, vermişsiniz şikayət, xəbəriniz var mı? Yox, getməyibdi. Ay Allahım, cəyini başa düşdə bu milləti. Niyə getməyibdi? Nə biləm, valla. Buyurun, Validə xanım, mikrofon açın sonra. Sizdən ələvə səs gəldi, mən mikrofonu bağlamışam. Açıldı məlum, qurban məlum. Ona... Açıldı səs. Buyurun, buyurun. Hə. Qurban mənim, bu 7 nəfərin, bu 7 nəfər birdir, 4 nəfər birdir, 11 nəfər birdir. Məhkəmələr ayrı-ayrı gedirdi. Bu 7 nəfərin məhkəməsi, ali məhkəməyə verəndə onlara heç bir şey tapmadılar. Bəyat Dünən Nasir Məlinin, Nasir qardaş dedi, heç bir vəsadət verməyib vəkillər. Niyə? Avropa məhkəməsinə göndərmək üçün sənətləri nizamlaya bilmədilər. Yəni elə eləyiblər ki, bu sənətləri, indi bizdə sabahları bir söz deyim, başa düşərsiniz siz məni. Nərman qardaş çıxacaq, onun vəkili bunlardan qabaqca pul götürülmüşlər, pul danışırmışlar. Gəlib deyir ki, açıq deyir vəkil, deyir ki, mümkün deyil. Biz vəkil yeriyə bilmirik burada. Bizə deyirlər, ya sibirdir, ya sürgündür, ya ölümdür. Biz deyən eləməlisiniz. Vəkilə deyirlər. Ona görə də vəkilləri işləməyə qoymuyorlar ki, sənətlər düzgündür, vəkil vaxtında vəsadət verərlər.
Avropaya göndərirlər. Bunların sənədləri, bu 7 yeni nəfərin sənədi hazırlandı, amma tamamlana bilmədi ki, Avropaya veriləcək qədər sənəd tapalana bilmədi, qaldı. Amma bunun nəticəsində baxdı, onları siyasi məhbus kimi tanıdılar. Amma verə bilmirlər Avropa Məhkəməsinə. Mən başa düşə bilmirəm. Necəni? Avropa Məhkəməsinə verə bilmədilər nə deməkdir? Sizin ümumiyyətlə vəkilləriniz olub olmuyor? Vəkillərimiz olubdur. Əvvəlcə Tətər Məhkəməsində hökumət gözü qoydu bu vəkili. Dəndənə qədər pul aldı. Dedi ki, yaxşı olacaqdır. Hər girib çıxdıqca dedi, yaxşı olacaq, yaxşı olacaq. Bir də axırıncı məhkəmədə gəldi ki, yox, yaxşı olmadı uşağınıza 17 il verdilər. Dedik, bəs nə tərifə sən burada deyirsən ki, belədir, yaxşıdır, biz arxaya salırsan. Özün də deyirsən ki, yox, yaxşı olmadı 17 il verdilər. Sonra elə bir o Tərtər vəkilindən sonra başqa bu Saidət xanım tutur. Saidət xanım da yazıq neynəsin, gücü çatmadı, onun da gücü çatmadı. Saidət xanım Avropa Məhkəməsinə ərizə yazdı mı? Saidət xanım yazmadı, dedi ki, yazaram dedi. Hara desəniz yazar. Yazdı, biz yollaya bilmədik. Yolladıq, ey nətər yolladıq. Getdi üstümüzə qayıtdı, Azərbaycandan çıxmadı. Nəsə, siz bilmirəm nə danışırsınız, mən sizə başa düşə bilmədim. Deməli, məsələ nə tərdir? Mən istəyirəm, siz də biləsiniz, tamaşaçı da xalq da bilsin. Mən sizə bunu tam belə məsuliyyətimlə deyirəm. Azərbaycanda vəkillər arasında əsən vətənlər şəxsən MTN işləyən, şəxsən prokurorluğa işləyən, şəxsən hakimlərə işləyən namussuz vəkillər var, o biləsiniz. O vəkillərin nə ləyəqəti var, nə kişiliyi var, onlarla eşşəyin fərqi yoxdur öz ictimamınızda. Eşşəklə onların fərqi yoxdur. Mal, inək balası o, fərqi yoxdur. Onlar pulun verirlər, onun vecinə deyil ki, o adamı güllələyirlər, şərdli, vecinə deyil, pulları deyil, oturur evində məsələnəm. Mən bir nesəsini belə gözümdən görür, bəh, nesəsini mən ifşə eləmişəm. Sabunçuroy məhkəməsində Pirdaz adlı bir qadın vəkil var idi. Gedib qol çəkmişdi cinayət içindəki. Hə, bu adam gedib bunu eləyib, nə eləyibdir? Gəldi məhkəmədə, mən tələb edim hakimdən ki, çağ onu, Pirdaz nədir onu, gəlsin, tanısın, görün mələ, kim müdafiə eləyib. Siz təsəvv edirsiniz, adam tapı bilmirdi ki, kimdir bu, müttəhəm kimdir. Budur vəziyyət verəncidir. Azərbaycanda vəkillər arasında yüzlərlə vəkil var ki, onların vəkilə iş vadiyyatı adı yoxdur. Bu dövlət belə idarə olunur. Ona görə də ilk növbədə vəkil tutanda baxmalısınız ki, vəkil kimdir, nəticədir. Məsələn, o vaxtı bizə yəqin ki, baxırlar, Şəmkirdən Zəhrə xanım var, yəqin neçdər sadını. Gilqəm Əliyev vardı, mayor. Sonra 96-cı il deyəsən, səhvədə tutmuşlar onun da oğlunu. O vaxtı MTN-in naziri vardı, Namiq Abbasov, şəxsiyyətsin biri. İstəyirdi ki, o mayoru qoya Səfər Əbiyevin əleyhinə yalan ifadə almağa da məcbur eləyərlər. Üçün mən çıxdım, onun vəkiliyinə imkan vermədim. Çox maraqlıdır ki, mən necə olur ki, mən vəkil kimi iş apara bilirəm, mənə xox gələn yoxdur, kimlə nə deyir, cavabımı verirəm, amma sənin vəkilin deyir ki, o, bizə belə deyirlər. Anlamadım. Əşi, sənə nə deyilə desinləri, sən vəkilsən, sən öz işi görməlisən. Yox, əgər bir vəkil kimi sən qanırsan ki, sənin vəzifəni izləməyə qoymurlar, və sən nə eləməlisən? Ay vəkil. Sənin şəxsiyyətin qeyrətin var, ay vəkil. Sənsən, ey bu millətin yeganə ümidi, hamı bu milləti döyür, əzir, tapdalıyır, prokurorda, hakimdə, hamı tapdalıyır. Bir dənə vəkili qalıb, indi o vəkil də binamızda o da məşğuldur, satqınlıqla məşğuldur. Bu millət necə müdafiə olun, soruşuram sizdən. Bu milləti kim müdafiə eləməlidir? Vəziyyətimiz o qədər ağırdır ki, xalq olaraq birləşib ayağa qalxmasa məhz bu işə görə, mən sizə demirəm ki, durun İlhamın istifasını tələb edin, qətiyyin, yox. Mən bu verilişləri aparıram. Bu həftə ərzində bu işi 600 hamısı araşdıracaq mən hüquşunaz kimi. Sizə xalq olaraq çatdıracaq ki, qanunsuzluq haradadır, milləti mövqeyə necə olmalıdır. Bir həftədən sonra qabaqdan bayram gəlir, Novruz bayramı. Bu anaların gözü yaşlı qala-qala. Bu adamların evlərində bayram əvəzinə yas olurlar. Bayram eləyən millətin qeyrəti, namusu, ləyəqəti, şərəfi yoxdur. Bunu hamı bilsin. Bax, deyirəm mən sizə, Valide xanımın, Tərənə bacımın, Kəmal kişinin, Əli bəyin, Nasir bəyin, bu adamların evlərində yas, əhval-ruyası olduğu bir vaxtda
Gözü yaşlı kalan gelinlerin balaları ata ata diye diye dilinde ata bittiği bir vaxta, həsrətlə yol gözlədiyi bir vaxta bu xalq eğer bayram edəcəksə, bu xalqın qeyrəti, namusu, ləyaqəti yoxdur. İlk dövmət ələ verib qalxıb ayağa tələb eləməli ki, bu binamız gedələr. Görürsünüz efirdə şəkillər var hamısı. Bunlar bir-bir cəzalansınlar. Ondan sonra xalq oldu, hə, biz yaxşı millətik, ləyaqətli millətik. Biz başqalarının hüquqlarının pozulmasına dözmədik və s. və s. Aydınlı mı? Yoxsa bu qədər olmayacaqdır. Bir həftə araşdıracağıq, bir həftədən sonra ayın səsli bugün. Ayın 8-i də bugün. Bugün qadınlar bayramıdır. Mən bugün Validə xanımı, Tərənə xanımı təbrik eləməli idim. Nə bilim, Azərbaycan qadını təbrik eləməli, mən onu elə bilmirəm. Mən nə tədiyim sən bayram mübarək? Deyə, mənim oğlumu öldürüblər. Ay Qurban Məmməd, sən Azərbaycan kişisi kimi susmuşsan, ay namussuz. Sən məncə təbrik elə bilərsən. Mən dönüm, nə deyim Validə xanıma? Hə? Mən Azərbaycan qadına nə deyim, necə cavab verim ki? Biz kişilər onları qoruya bilmirik. Onların haqlarını qoruya bilmirik. Xanlar və ki, dələduz alçağın biri, Zakir Qacı alka görüş şəxsiyyətçin biri, nə bilim, Nəzmədin kimi vətən xaini, o birisi nə bilim, Həsanovdan zibildi, onun kimi vətən xainləri bu millətin başında bu oyun atırlar, bu millətin kişiləri də peysərə verib gözləyirlər. Niyə, biz bu qadınlara nə cavab verək? Buna bir necə təbrik edək? Millət, başa düşün, qarşımızda böyük bir təşkilatlanmış cinayətkar təşkilat var. Bilin, silahı var, pulu var milyonlarla. Və vəzifə səlahiyyətləri var. Ona görə də mən buradan xahiş edirəm. Bir həftə bir efir izləyin. Bizim bu efirdə tərtəd bu qətlamının mən bütün detallarını qoyacağım ortalığa. Ondan sonra xalq olaraq qərar verəcəyik. Hamı qalxmalı dayağa. Gəncə gəncədə, aslar aslara da tələb eləməliyik bu ölkə prezidentindən. Gəl kişi, ya sən bu binamusları həbs elə, azad elə. Ya da biz bilək ki, bunun başında duran sənsən deyə dilin qanından qorxursan, bunu elə bilmirsən. Bunun başqa bir yolu qalmayıb. Kemal kişi, buyurun, nəsə demək istəyirsiniz? Buyurun. Yəni, Tərənə bacının sözlərini mən biraz əlavə eləmək istəyirəm. Tərənə bacı ki, bəyək dedi, Qazaqdakı Tərənə bacı ilə onun yoldaşı, mən bir də Tərənə bacı Gəncədəyim. Bir dəfə gedəndən sonra baş prokuroruğa, hər prokuroruğa, ikinci dəfə gedəndə danışdı, birinci dəfə nələr oldu, onu qadından çıxdı, onu mən deyəcəm. Hərbi prokuror Xanlar Vəliyev dedi ki, orada elə şeylər var ki, onu mən deyə bilmirəm. Bu dörd nəfərin yanında dedi. Dedi ki, orada çox nahaq işlər olubdur işgəncələrdə. 16 gün işgəncələr içində olmuşam. 16 gün. Nahaq adamlar olubdur. Onu mən qospitala göndərdim. Orada müalicə elətdim. Onları belə elədim. Bəyaxşı, hərbi məhkəməyə o sənədlər niyə gəlmədi orada müalicə olunur? Mənim oğlum 2 ay 20 gün orada müalicə olunub, ölü təzdən dirilib orada. Ölüyü diriliblər güclə. Onlar sağ olsun MTN-də onu sağaldıblar. Nəzər deyim, qospitalda onu sağaldanlar. İndi gör nə deyirəm, dərdindən sonra bir də çaldı yadından çıxdı. 17 gün orada olmuşam işgəncələrin içində. Bayaqşı, bu məhkəmələrdə, ümumiyyətlə bu təşkilatlar heç biri bu işgəncələri boynuna almıyor. Heç elə bir işgəncə olmuyor. MTN-dən bəriyə cavab deyirdi. Prokurorluqdur, müdafiə naziri idi. Heç o işgəncəyə boynuna alan təşkilat yoxdur. Bax, burada özlərimlə deyər 16 gün işgəncələrin içində oldum. Ölməyə qoymadım. Elə şeylər var, mən deyə bilmirəm. Nə olub ki, o deyə bilmir ki? Əvvəl mən sizə bir şey deyim də, o vaxtı siz valideynləri bu işdən çəkindirmək üçün şayə yaymışlar ki, siz uşaqlarınız güya erməni işləyiblər, vətən xain edirlər və onları zorluyublar ermənilər, cinsi əlaqədə olublar, nə bilim, Azərbaycan bayrağının üstə şəkillərin videosunu çəkiblər. Ona görə o vaxtdan bunu bilirdim. Valideynlərin bir çoxu, hətta əvvəl ilkin mərhələdə bu şeyləri işləndən sonra təbii ki, mən də olsam çəkinirdilər. Elə ki, sonradan bilindi ki, yox, bunlar hamısı şəhərdir, şəmatadır, bunlar hamısı Azərbaycan ordusuna qarşı ermənilərin, rusların hazırladığı əməliyyatdır, ondan sonra bu işlərin üstü açıldı. Əli bəy, buyurun söz sizdə. Mikrofon asın zəhmət olmasa. Mikrofonunuzu asın zəhmət olmasa. Barmağızı vurun o belə mikrofon işarəsi. Bir dəfə onun üstə çəkin, yavaşsa telefonda asılacaq. Sizin o Skype-də 3 dənə bir yumruq qrupka var. Qırmızı, video işarəsi, bir də mikrofon işarəsi. Parmağızı belə burun çəkin, açılacaq.
Siz ümumiyyətlə görürsünüz, o nəyə barmaq vurursunuz orada? Validə xanım, Tərana xanım, deyəsən sizin sözü yarımçıq qaldı. Buyurun, siz davam edin. Deyəsən, Əli bəy telefonundan istifadə eləməyə bacarmadı. Biz valideynlər də yığışdıq, bir dəfə getdik Bərdə korpusunun qavağına. Getdik, burada səs-küy qaldırdıq. Hikmət Həsənovun günahı yox uydusa, çıxardı valideynlərin qarşısına. Elə biz heç valide ananın qarşısına çıxardı, dərdi ki, valide ana, bizim günahımız yoxdur, biz eləməmişik. Bunların günahı olduğuna görə, bu Babək Səmədli ilə Hikmət Həsənovu aradan elə qatışdılar ki, o biri dal yoluna. Biz orada biraz səs küyü salan kimi, çəkib şeyləyən kimi polislər töküldü, gəldi, bizi maşına doldurdular da hamımızı gətirdilər hər kəşlərin öz tərəfinə. Amma ki, bu xanlar Vəliyevin özü çox cinayətkardı. Bizim balalarımızı eləyən hamısını olan xanlar Vəliyevinə Şəfayət İmran oldu. Hikmət Həsənov oldu, Babək Səmədli oldu. Bizim uşaqlar orada çox işgəncələr görüblər. Bu dəqiqənin özündə mənim oğlum dava döyür. Ayağını yerə döyür ki, mama, bizim günahımız yoxdur. Bizə nəyə görə 17 iş verdilər? Nəyə görə? Mənim çox maraqlıdır. Siz heç bu günə qədər dördünüzdən də soruşuram. Vəkillərinizdən tələb eləmişsiniz. Ya vəkillər, çıxın efirlərə. Biz hüquqşünas deyilik. Biz xalqa çatdıra bilmirik. Dünya çatdıra bilmirik dərdimizi. Siz vəkilsiniz. Çıxın, danışın bu iş barədə. Demirsiniz mi, yoxsa yox vəkillərinizə? Yox, deməmişik. Niyə deməm Vəkil nə üçündür bəs? Nə bilim, bir başımız. Qurban müəllim, mənim vəkilim mənə dedi ki, Avropaya qədər arxasındayım bunu. Hansı ki, onu vəkillikdən atqaz elə çıxmışdılar. Oğlumun, nə tərimə, o da birbirlə danışdım ki, apeliyasiyasından atqaz elədilər, vəkillikdən atqaz elədilər. Mən bunu bərpa elədim. İndi canlar sağ olsun, başqa vəkil oldu, Avropaya göndərdilər, ona söz yox. O mənə deyirdi ki, Avropaya qədər sənin oğluyun dalındayım. Onun taksiri yoxdur. Kimidir vəkili sizin? Kəlbəcərli balası Zabil kəndində yaşayır. Namuslu vəkillərimiz var da, hamısı satqın deyil ki. Özü də pulsuz parası. Tərtərə geyib gəlməyə yol pul alıb məndən, məndən pul almıyor adam. Görsünüz, deməli, namuslu vəkillərimiz də var. Görkəndən sonra əl-vəkili yerləməmişdən qabaq. Deyir, gəldim 5 gün, 4 gün, bir həftə üzü qoyulu yatdım ki, Azərbaycan ordusunun əskərlərin başına nə oynatıblar. Ondan sonra vəkili yerlədi. Onu dünən dediyim kimi, Tərtər məhkəməsində iddiançı prokurorlar şey eləyiblər, elə bilirlər ki, yanıyıblar bunlar vəkillər kollegiyasından. Deyir, vəsiqəni göstərdik, bunu görəm istəyirsən. Buna görəm yanıyırsan, hala sənə veririm. Bu şəkildə, ona görə də bunu arayla bil, Gəncədə, türmədə oğluma şey yazdırırlar, atqaz kimi, vəkilindən və apeliyasiya şikayətindən. Mən onu bərpa elədim, canısı olsun. Ali məhkəmədə oldu, intihasında xeyir var, onlar öz bildiyini yazdı Ali məhkəmə. Təşəkkürlər. Bilirsiniz, əsən vətəndə, fəlakət həm də ondadır ki, bu prokurorluq Azərbaycan xalqın əleyhinə işləyir, polis əleyhinə işləyir, məhkəmə əleyhinə işləyir. Qalmışdı bir dənə vəkil. Vəkilin üstündə belə bir gətirdi, Anar Bağırovada bir gədənin alverçin birini qoydular vəkillər kollegiyasına rəhbər. O da vəkilləri bu qaydada məhv edir. Kim məsələn, sabah prokuratura ilə, nə biləm, polislə yola getmirsə vəkilləri də, yəni satılmırsa, onları da bu Anar gədən əli ilə uzaqlaşdırırlar vəkillikdən, məhv edirlər. Əli bəy, buyurun, söz sizdə açdır, deyəsən mikrofonu. Əli, salam, hər vaxtınız xeyir olsun. Əli, salam, axırat salam. Allah bu gördüyümüz işlərdə bizə uğurlar nəsib eləsin inşallah. Amin. Qurban bəy, bu vəkillər, vəkillərin başına bir oyun gətirmişlər ki, əvvəl vəkillər yığdılar bir yerə, iclas keçirdilər ki, biz nə düşürsünüz, sizə deyəsiniz, amin. Kim amin deməsə, çıxacaq oyundan. Görün, qırağda göpüldə yatdan qapa bilsiniz, qapını düzdür. Bir dəqiqə, necə vəkillər kim yığmışdı? Vəkilləri dövlət özü təyin eləmişdi. Aha. İlqar Quliyev kimi istəmişdi, onları da gətirmişdilər. Seçmə vəkilləri idi. Dövlət özü təyin eləmişdi, içərdə iclas olmuşdu. Biz sizə nə düşük, siz amin deyəcəksiniz. Bizim demədiyimiz şey düşük, siz vəkillikdən azad edəcəksiniz.
düz Atatürk qırağa. Bunu nə bilirsiniz belə? Vəkillər özləri deyirdilər. Sizə hansı vəkil deyib bunu? Teymur Zeynalov, Bərdədən deyib. Teymur Zeynalov dedi ki, bizə belə deyirlər, hə? Teymur Zeynalov, mən övladımı vəkili olub. Buradan da mən Teymur bəyə müraciət edirəm, xahiş edirəm. Teymur bəy bir həmkar Teymur kimi dəvət edirəm, efirə çıxıb bu məsələləri aydınlıq gətirəsiniz. Qurban bəy, Seymur, Seymur Zeynalov. Seymur, siz Teymur dediniz deyəsən. Seymur, Seymur. Hə, buyurun. Seymur Zeynalov, Bərdə. Zeynalov. Orada İlqar Quliyev nə deyirdisə, bunlar da hamısı orada amin deyənlər idi. Orada heç kimi ixtiyarı çatmırdı ki, İlqar Quliyevə bir də iddiası prokurorlara bir də kəlmə söz desinlər. Hamı deyənirdi, ağzına su alırdı, baxırdı. Qırağa çıxırdıq, soruşurduq, nə olacaq, nətər olacaq. Gəlsən vəziyyət yaxşıdır. Bizim nətər vəkilsin. Bizə baxan yoxdur, bizi dinləyən, araşdıran yoxdur, biz nə qarmalıyıq. Necə növbə, vəkil neçin siz vəkil? Bizi məhkəməyə qoymurlar içəri girməyə, qapalı məhkəmə gedir. Övladımla aramda məsafə yaradan sənsən, əlaqə yaradan sənsən. Sən də yaradanmayandan sonra nə inləm sənə vəkillik edin? Nə inləm sənə? Tamam, nasıl iş yapacaksın sen? Ne bileyim, bu hamsi kurma oyunlar, kondarma oyunlar, hamsi kurma idi. Ümumiyyətlə Tərtər Məhkəməsində İlqar Quliyevin ittiham ettiği uşaqların hamsi kurma oyunla kuruldu oyun. Sifariş ne? Sizin uşağın neredadır? Bizim uşağı Kürdəxanada, şeyde, Qobustanda 20 il iş alıp. 20 il? Kəşfiyyat rəisini tutub gətirən, Bağdat Sərəmini tutub gətirən Əhmədov Faiqin atasıyam mən. Əhmədov Bağdat Sərəmə 15 il iş veriblər, Əhmədov Faiqə 20 il. Əhmədov Bağdat Sərəyən kimdir? Başa düşmədi. Bəli. Əhmədov Bağdat Sərəyən kimdir? Əhmədov Faiq. Siz dediniz ki, Əhmədov Bağdat Sərəyənə 15 il iş verdi. Bağdat Sərəyəni gətirən oğlana 20 il iş veriblər. Bağdat Səryana 15 il. A, niyə? Bilmirəm, olan həmsi uşaqla gətirib, doğayıram. Mən başa düşmədim sizi. Bağdat Səryanı erməni bizimkilə tutublar, harada tutublar? Mən övladım tutub, Əhmədov Faiq. Harada tutub? Tərtərdə. O erməni gəlmiş bizim tərəfə kəşfiyyata? Bəli, kəşfiyyata gələn kəşfiyyatçı tutub da erməni kəşfiyyatçısı. Tutub aparıb kimə təhvil verib? Dövlətə, hərbi hissiyə. Bunu sübut edən ərizə sənət var mı? Video var. 2015-ci ildə o məhkəməsi olub Gəncədə. O videonu mənə göndərə bilərsiniz mi? Nəsir bəyə deyərəm, həmin videonu göndərərsiniz. Onu göndərin, deməli, bir şey deyim də, mən sübut deyəndə bir şey bilərsiniz. Bu dediyiniz hal, misal üçün, Bağdatlıların Əhmədov tərəfindən tutub gətirilməsi hər hansı müstəntiqin qərarında, məhkəmə hökmündə təsvir olunursa, bu demək ki, sübutdur bu. Dövlət bunu sübut edib ki, sizin oğlunuz erməni tutub gətiribdir. Aydın mı? Bəli. Oğlunuza niyə 20 iş veriblər? Güya neyin ev oğlunuz? Güya erməni tərəfə keçib, gedib ermənilərlə güya danışıb. Hə. Yaxşı, ermənilərlə danışıb. Danışmışsa bu erməni kəşfiyyatçısını üç tuturdu, əgər ermənilərlə əlaqəsi var idisə. Konkret olaraq oğlunuza nə ittiham verilib? On neçədə 20-çədə maddə var orada. Vətən xəyanətdi ki, güya ki, torpağa xəyanətdi gəlib, güya hərbi hissəyə xəyanətdi gəlib, nə bilim. Ağızlarına nə gəlib yazıblar da. Vətənə xəyanət maddəsi verir, yəqin 20 il vətənə xəyanətə görə veriblər, da elə ağır maddə, cəzə. İndi o vətənə... Gəlib yazıblar. O vətənə xəyanət deyəndə, yəni oğlunuz nə inib? Biz də o soruşmaq üçün də nə inib? Əlizdə hökmə yoxdur sizin, rəhmətliyin oğlu. Mən səndən soruşam, oğlun haqqında məndən soruşsan. Ay, Əli bəy kişi. Qurban müəllim. Bəli. Biz zəhərin prokurorluğa. Respublika prokuroruna, sonra prezident aparatına, xanımına, tüm
vəzifədə oturanların hamısına müraciət edirəm. Mən oğluma 20 il iş vermişəm. Hansı əsasla? Hansı elədiyi cinayətə görə? Ay Əli bəy, sizin oğlunuzun haqqında olan hökm var yanınızda yoxsa yox? Hökm var sizdə? Bəli, var. Oşu oxuma, gözüm var oxu da, gör orada nə yazıb ki, sənin oğluna niyə 10-20 verib? Səndən soruşuram ki, nə edib ki, sənin oğlun? Deyirsən mən nə bilim? Necə nə bilim? Əldə hökmə yoxdur da orada. Hökmdə var da orada, oxumusun yoxsa yox? Ay millət, ha qardaş da belə savadsızlıqla bu cahilliklə hara gedir deyə biz? Əlində sənət var oxu, hökmü oxu. Mən bunu niyə belə istəyirəm, bu formada reaksiya verirəm millət? Mən çünki vəkiləm. El adamları görmüşəm, dərsdə gəlmişəm. Adam özü haqqında olan hökmü alır, oxumur, atır ora. Özü haqqında olan hökmü alır, çürür, atır o tərəfə. Adam cahildir, nadandır, qan var. Adam bana düşünür ki, millətimizin bilsin nə qədər hissəsi bu vəziyyətdədir. Ay, dəhşətdir millətin səviyyəsi. Adam özü haqqında olan hökmü oxumur. Dədə balasında xəbəri yoxdur ki, niyə tutublar mənim uşağımı. Ananın balasında xəbəri yoxdur ki, niyə tutublar. Ana deyir, mən xoş gəldirir, mən şikayət vermədim. Dədə deyir, mən qorxdur, şikayət vermədim. Başa düşmədim mən. Anlamadım, ha, toyuq toyuqdur. Toyuğun balasını, cüzəni qarğa götürəndə gözümün qabağında olur, mənim kəndimizdə uşaq vaxtı. Bizim toyuq qalxdı dalında qarğa, and olsun Allah. Qarğa qorxsa balanı saldı qonşunun samanlığın üstünə, bala qaldı. Toyuqsan deyil axı. Qalxdı, özünü saxlamaq düşdü qonşunun divarını partladı, öldü toyuq. Ha, yəni Azərbaycan kişisi qadını toyuq qədər yoxdur, anlamadım mən. Ya, biz balalarımız uğrunda döyüşməməliyik, vuruşmamalıyıq. Bilməməliyik, bizim uşaq niyə tutulub. Oxumamalıyıq bunun haqqında hökmünü. Olmaz axı belə. Oxumuşam, orada elə bir şeylər yazılıb ki, o mən xəyalıma gətirə bilmirəm, nə də ki, ağırlarına, xülyalarına nə gəlib. O eləyiblə, göğə o bir erməni tərəfə əskər aparıb. Əskərin başına oyun qalmayıb, gətizdirib, təzədən o gətirib, abratını gəldi Azərbaycan tərəfə. Hədə bunu soruşuram da mən. Mən sizin xəyalları soruşmuram ki, deyirəm ki, cüyani, sualı eşitirsiniz nə deyirəm mən? Cüyani oğluğuz, atırsan onu, oxuyursan. Deyirsən, amma cüyani mənim oğlum belə eləyibdir. İndi bunları subut eləmişsiniz, demirsək ki, neyini mən sizə hüquqşiləsim, kömək edə bilim. Nəysə, özür bilərsiniz. Yox, o mənədə deməm, Qurban bəy. Buyurun. Bunlar deyir, sən aparmısan erməni tərəfə. Erməni tərəfdə bu uşağın kimsə əskəri, o hansı əskəri bilinmir, yalancı şahidlər yığıblar. Uşağın, mən övladımı tanımayan şahidlər yığıblar, üzünə durğuzublar. Siz deyilən ki, filan kəsdi. Sizin oğlunuzun üzünə duran varmı ki, mənə aparıb erməni zorlayıb orada? Yalancı şahidlər var. Nə bilirsiniz yalancı şahidlər, o nə bilirsiniz siz? Yalancıdır. Hə? Mən övladımla görüşəndə o adam tanımır o uşaqları. Valide xanım, buyurun. Valide xanım, buyurun. Mikrofonu açın. Nəsə deməkdir Valide xanım? Valide xanım da söndü. Açıldı mı? Buyurun. Mikrofonum açıldı yəni. Buyurun, buyurun. Qurban müəllim, məsələn, mənim oğlumu, Faiq, bu Əli qardaşın oğlu Faiq Əhmədovla əlaqələndirirlər. Güya ki, Faiq Əhmədov mənim oğluma apar verməliyə. Bəyək sizə görsətdim, onu niyə görsətdim əl yazmasın. Heç onun oğlu mənim oğlumu tanımır. O başqa bir şeydə, hərbi hissədədir. Məsələn, Güldov, mənimki 703-də. Yəni ki, bunları tanımadığı adamları yazıblar da, heç bir əmər yoxdur. Dəlil subut yoxdur ortada. Yalanın ağlarına nə gəlir, kimi kimi yazar, tapas. Elə bilirlər ki, biz qarşılaşmayacaq da. Bu biləsi var, mən tərtərli. O birisi qazaqlı, mən tərtərli. O gəncəli, mən tərtərli. Qabaqlaşmayacaq, biri Bakıdan. Bax, belə ona görə qalır da, kirifir ki, bir-biri tanımayan hərbiçiləri, məsələn, mənim oğlumu, onu bəyək görsətdim, axı yazmaz, tanımır. Halbuki bunu şahid qoyurlar üzrə mənim oğlumu. O da tanımır. Nə deyir? İndi tanım da tanımır nə deyir? Deyir, sınır özünə inib ki şey. Bütün hamı, bütün hərbçilərə eyni şey yazıblar. Peçat deyiblər, bircə adları dəyişiblər, hamıya veriblər o da iddiamı. Yəni, fərqli deyil. Erməniyə filan kəsə aparmışsan, sonra qaytarmışsan, səni filan kəsə aparıb, güya erməniyə bayrağı üstə belə-belə olubdur. Və yaxud da ki, deyir ki, hərbi siri satmaqla, xərtə ötürməklə. Məsələn, deyirəm, indi mən onu, bunlar, Əli qardaş, bilmirəm nəyə görə, göstərirəm həmişə, deyirəm ki, bu telefona baxın, baxın, mənim oğlumun telefonu buyurdu. Əli qardaşınki də onun kimi.
Buna ne ötürmək olar Erməniyə? Və yaxud da ki, bir gün postuzu görmüyüdü. Mən sizə onu demək istəyirəm ki, qısa demək istəyirəm. Bütün bu uşaqların hamısının ki, o iddianlar yoxdur, nə yaz, nə iş görüb. Eyni şeylərdir. Hamısına eyni yazıblar. Təsbircə adlar dəyişilibdir. Erməni aparıb özlərinə şəxsi mənafiyyə üçün bu şəxsi mənafiyyə də bu axtarların hamısı daxmada yaşayan kasıb, yol pul tapıb gələ bilməyən hərbiçilərdir. Seçilmişlərdir, kasıblardır. İndi mən onu niyə söz verirəm ki, gəlin bizim də olanlarımızı yoxlayın, bu tutan 25 nəfəri öldürənləri də yoxlayın və bu işi görən aparıb bu uşağı öldürənləri də yoxlayın. Görün o villaları bunlar hardan alıb, xarici az qala satın alırlar dünyanı. Şəfaid İmranovun Göyçayda dələri var. Mənim nəyim var? Bir dəqiqə, icazə ver, diqqətlə qulaq asın hamınız, çox xahiş edirəm. Bir məsələ var, deməli, o vaxt o şayəni yaymışdılar. Mən özüm də səxtədə işitmişdim ki, elə bir hadisə olub Tərtərdə. Ki, ermənilər bizim əskərlərdən kimisi alladıblar, aparıblar, şantaj ediblər, sonra onu əli ilə başqasını gətiriblər, başqası belə, nəsə, olub orada nəsə. Olub olmayıb, onu istində araşdırma aldı. Mən burada sizin diqqətinizi başqa bir şeyə cəlb eləmək istəyirəm. Dünən də deyəsən, kimsə dedi ki, Cəllabad Orucov Namiq Natiq oğlu Cəllabadın hansısa kəndindəndir. Durubdur uşağın üzrünə ki, onu zorlayıblar. Deyəsən, siz uşağınızı zorlayıblar. Hə, Vasilə Valide xanım? Yox. Mənim oğlumda o işlər olmayıbdır. Mənim oğlum tez ölüb. Hə, Məhsəti xanımın. Məhsəti bacının. Hə, diqqətən fikir verin. Güya ki, Məhsəti xanımın oğlu ilə bu kəşfiyyata gedəndə bir baxına dostlar. İki dənə əskiyə gedir kəşfiyyata, yolda bunu zorlayır. Və bu oğlan gəlir məhkəmədə, deyir ki, məni zorladı. Və bu cinayət işlərində bu 25 adam ki, deyirlər həbs olunub. Bunların əksəriyyətində bu episod var. 100% hansı əskər gəlir, oğlan deyibdir ki, məni zorlayıbdır. Ya, məni aparıb orada erməni belə edib. Bu deməsə, şahid olmasa, bunu yaza bilməzlər ki, ora. Öldürəcəklər. İndi fikir verin. Çox üzr istəyirəm ana bacılarımla. Bu şeyləri mən deməyə məcburam, izah edəyəm ki, xalqımız bilsin ki, nə var, nə yox. Hüquqda bir latent cinayətlər deyilən anlayış var. Latent. Yəni, üstü açılmayan, qeydiyyata düşməyən gizli cinayətlər. Bu latent cinayətlərin 90% qadınlarla baş verir. İş yerlərində, təsadüfən haradasa, qadınlar zorlanır, onlara qarşı təcavüz olunur. Qadınların, özü tək Azərbaycan qadınına söhbət getmir. Dünya ölkələrinin, qadınların hamısı da bu eyni vəziyyətdir. Amma Azərbaycan və müsəlman ölkələri 99% belədir. Qadınlar zorlandıqlarını gizlədirlər. Qadınlar təcavüzə məhruz qaldıqlarını gizlədirlər. Niyə? Mentalitetimiz belədir. Bir dən deyərəm, ərim məni boşayar. Nə bilim, oğlum məni öldürər, dədəm məni öldürər, ya məni atarlar, valideynim mənə sahib çıxmaz, tək qalaram, neyini yərəm? Azərbaycanda iş yerlərində, yenə deyirəm, müxtəlif şəraitlərdə qadınlara edilən təcavüzün 99% latent olaraq qalır, üst açırmır. Niyə bunu deyirəm? Qadın qadınlığı ilə, əslən vətənlər, bəzən öz abrına güya qısılıb, Nasir bəy deyəmədən zəng eləyir. Nasir bəy, bir dəqiqə gözləyir, Nasir bəy, bir dəqiqə gözləyir. Çox xaşıq edirəm, bir dəqiqə əliyəm, bir dəqiqə əliyəm, bir dəqiqə əliyəm. Mən siz deyirsiniz, orada nəsə olub. Xeyr, bizdə prezident özü deyir. Bizim peklərimiz var, nəinki öz ərazimiz. Bütün dünyanın ərazisində nəzarət edirik. Şahin gözlər var, kameralar var, gözü görmə cihazları var. Mən sizin o sözünüzdən razı dönəm, heç vaxt razı ola bilmərəm. Heç bir dəlil subut yoxdur. Mən demədim, olub. Dedim, o vaxt belə bir şayə yaymışdılar. Mən də onu eşitmişdəyəm, şayədir bu. Olub olmuş, dedim, o subut olunmalıdır. Diqqətən qulaq alsın. Bir dəlil olsun, yoxdur orada elə şey. Mən başqa şey demək deyirəm, Valide xanım, imkan verməli. Hət, danışır siz. Oldu, Nasir bəy, buyurun söz deyin, sözünüz deyin. Siz Faiq bəyə Ömədov haqqında soruşunuz ki, nə iş görür, mən deyim sizə, onu nə ilə ittiham edə bilər. Düşmən hərbi qulluqçuları ilə məxfi əməkdaşlıq çərçivəsində Azərbaycan ordusunun hərbi qulluqçularının məhv edilməsi üçün öz məsləhətləri və məlumatları ilə onlara yardım etməklə
qabaqcadan 51 olan bir qrup şəxs olmaqla ümumi təhlükəli üsulla milli düşmənçilik niyyəti ilə Abbaszadənin qəsdən öldürülməsinə kömək etmiş, yəni digər şəxsi qəsdən həyatından məhrum etmiş, zərər çəkmiş şəxsləri hədənin icra edilməsi üçün real əsaslar olmaqla öldürmək və sağlamlığına ağır zərbələr vurmaqla hədələmişdir. Bu tipdə gedir, yəni bunun ittihamı. Aydın da, bax fikir verin, oradan belə çıxır ki, bu Əhmədov ermənilərə məsləhət verib ki, Azərbaycan əskərlərini necə öldürsünlər, necə nəsə, düzdürmü? Bəli, bəli, belə çıxır. Soruşuram, o məsləhət verməklə bağlı bir fark varmı cinayət işin içində? Necə? Məsləhət vermə faktı varmı cinayət işin içində? Xeyr, yoxdur. Onda ittiham necə verilib? Nə məsləhəti olan? Bilmirəm də, bax, mən orası, o şəkli də göndərdim, o məhkəmədə olan prosesi şəklini göndərdim, Faiq Əhmədovuna. O, Gəncə məhkəməsində olan şəkli də göndərdim. Əqin gördünüz onu. Nəsir bəy, deməli, qulaq asın. Qulaq asın bir dəqiqə. Mən nəyə görə sizdən hamızdan xahiş edirəm ki, mən hüquşunasam, mən peşəkar vəkiləm. Baş işləyim. Siz mənə deməsəz həqiqəti, reallığı, yazılanları. Yox, mən oğlu olana deyirəm. İndi qulaq asın. Bax, siz oxudunuz, eşitdim mən. İndi sual verirəm mən müstəntiqlərə, o hakimlərə, o alim həkimədə bu hökmü təsdiq edən o ləyəqəsiz adamlara. Əhmədovun əgər məsləhət verməsi haqqında ona iddiam verilirsə, düşmənə məsləhət verib, yardım edib, Azərbaycan əsgərlərini öldürübdür. Bu məsləhət vermə faktı subut olunmalıdır. Misal üçün, mən mesaj göndərir telefonla erməniyə ki, Aşot, bizimkilə sağdan gələcəklər, saat 3-də falan yedə olacaqlar, onları siz götürə bilərsiniz. Bu məsləhət belə olur. Və yaxud da səsli telefon zəngi. Xeyr, onların heç biri yoxdur. Bəs onda istintaqın verdiyi bu iddiam ki var, bu nəyinə subut olunub orada? Yəni, işgəncə alınan ifadələrlə. Eşlisi dostlar, əsən vətənlər, deməli, burada işgəncə altında alınan etiraf ifadələrindən başqa, yəni özünün əleyhinə verdiyi ifadədən başqa, heç bir şey yoxdur. Konstitusiyamızda açıq yazılıb ki, insan özünün və yaxınlarının əleyhinə ifadə verməyə məcbur edə bilməz. Özünün və yaxınlarının, qohumların əleyhinə ifadə verməkdə insan sərbəstdir. Bu deməkdir ki, yəni millət, ailin başa düşün, sizin vəkilləriniz də bunları gözəl bilirlər, sadəcə olaraq o vəkillərin 90% satqındır, ona görə iş bu vəziyyətə gəlib düşübdür. Bugünə qədər baxın, bu ailələr çöllərdədirlər, bir vəkil yox deyə çıxsın bu işdə, işdəkindən ki, deyəsən, əlin qalsa, mən vəkil olmuşam o işdə, ay millət, filan-filan qanun pozuntusu var. Burada danışa bilmir, deyək ki, Əhmədov. Burada Tərənə xanım danışa bilmir, hüquqşünas deyil. Amma mən hüquqşünasam, bilirəm ki, belə-belə şeylər var. Bir vəkil yoxdur, niyə? Azərbaycan ölüb, Azərbaycan çöktürüblər. Ay millət, səni bir millət kimi sındırıblar. Başa düşürsən səni. Səni bir xalq kimi genosidə məruz qoyurlar. Səni edib hala sağlar ki, sən özünü müdafiəsiz, kimsəsiz hiss eləyəsən. Özünü müdafiə edə bilməsən, qoyursunuz kimi qaçasan Azərbaycanla. Budur məsələ. Bu 44 günlük müharibədə bizim qələbə çalmağımız, an dostlarla, mən bəzən dostlarla müzakirə edirəm. Bu Allahın bizə lütfüdür. Mən özümü heyrətə gəlmişəm, ilahi. Bu qədər təzyiq altında olan bir xalq, bu qədər işgəncəyə məruz qoyulan, dağıdılan bir ordu necə qalib gəldi görəsən? Bu necə oldu bu şey? Amma həmişə belə olmayacaq. Qurban bəy. Yalnız o vəkillərdən Ramiz Gəncədən, Saadət xanım bu günə qədər də bütün vasitələrin dəstək olmağa çalışırlar. Bir-bir danışın, ay valide xanım. Bir-bir danışın. Nasir bəy telefonla danışın, siz də burada danışsınız. Siz eşitmirsiniz onu? Yox, Nasir müəllim sizin səsini eşitmirəm. Eşitmirsiniz Nasir bəyin səsini siz? Yox, eşitmirəm. Bəs bayaqda o danışır axı? Mən eşitmirəm. Mən də işinmirəm. Ay, vay. Nasir bəy, ancaq Skype-nə zəng eləyin. Hə, oldu. Nəsə, oldu. Bayaqda mən də eşitirsiniz siz. Nasir bəy, bayaqdan oxuyur o da iddiamnamədən ki, Əhmədova veriblər erməniyə məsləhət verilməyindən Azərbaycan əsgərinin məhvinə səbəb olma.
Mən də sual verirəm ki, bu məsləhət vermə özünü nədə göstəribdir? Subut var yoxsa yox? Yaxşı, qanun deyir ki, heç kəs özünə və qohumlarına əleyhinə ifadə verməyə məcbur edilə bilməz. Düzdürmü? Bu da deməkdir ki, adamlar, əskərlərin öz əleyhlərinə verdiyi ifadələrin heç böyük əhəmiyyəti yoxdur. Bu deyir, mən işkəncə altında vermişim, ifadə verməm. Niyə edəsən sən? Qalan subutlar var yoxsa yox, heç nə yoxdur. Onda Ali Məhkəmə, ay Ramizizəyə, vay o hökmləri təsdiqləyən, nə deyim mən sizə, indi təhqir eləməsən adamın ürəyi partlayır, olmur bu şey. Bəs sizin arvadın, uşağınız, sizin övladın, nəsriniz var, kişiniz var yoxsa yox. Siz eşşək balası insansınız. Bəs bir hökmü oxuyanda, qəbul eləyəndə görmürsən ki, burada subut yoxdur. Bəs sən bu ailələri də başlıq qoyursan, niyə? Sən necə arvadın aparıb sinəsinə yetim yesirin rüşməti ilə pulu ilə qızıl taxırsan? Necə eləyirsiniz bunu siz? Necə yaşayırsınız? İndi mən deyəndə sizin qadınınız fahişədir, burada mənə incidəcə elə ki, səni təhq edirsən. Bəs nə deyim, başa düşmədim. Bir hakimin ki, arvadının alt paltarı, bacılarından üzr istəyirəm burada, başqa kişidən rüşvəti ilə alınıb, onun arvadı tək özünki deyil ki. O rüşvətli olan, əvvəl olan bütün kişilərə məxsusdur. Azərbaycan hakimləri, siz nə ilə məşhur olduğunuzu bilirsiniz yoxsa yox? Siz kimsiniz? Öyle Tadikiyyədə, Kirgiziyada hakimlər həbs edirlər. Sən 20 dənə mənzilin hardandır? Sən bu maşın bağlı mı, 100 min dolarlı maşın hardandır? Yığışdırırlar, təmizləyirlər. Korrupsiya qarşı mübarizə belə olar, yox bizdə kimi yox. Bunu çıxart bura qoy, onu çıxart bura qoy. Azərbaycanda məhkəmələrdə Azərbaycan xalqının qanını susuyan namusu hakimlər var. Və gec tez bunlar cavab verməlidirlər. Bunu da bircə yolu var, xalq qalxmalıdır ayağa, xalq, millət. Yoxsa burada 15 tər qadınla, 5-10 tər siyasətçilə bu şey alınan deyil. Mən burada 100 il oturum, danışım boş-boş, heç bir xeyri yoxdur. Xalq qalxımı aldı, tələb eləmədi, eləməliyib. Ya bunları cəzalandırırsan, ya dövlət idarə eləsən, ya da rədd otuq et burada ölkədən. Belə olmaz, bu dövləti bu güdən salmaq olmaz. Başa düşün məni. Valide xanım buyurun, nəsə demək istəyirsiniz? Siz hakimlərdən deyirsiniz, Qurban müəllim. Şəki apellyasiya məhkəməsində o 3 nəfər qatildə, o 1 nəfər Ağada da çox cavi. Nə onların səsi istəyirəm, dedi, madədə, ay anam, nə istəyirsiniz bizdə? Sənin oğlum oyuna düşür torpağın altındadır, mən oyuna düşmüşəm qəfəsdəyəm. Mənim bir xəstə anam var, dedi. İnan, boyuna buxuruna baxır, adam dəhşətə gəlir ki, belə oğlanları gör nə vəziyyətə salıblar. Ay anam, mənim səsimi deyir, çatdırın, mənim səsimi dünyaya çatdırın. Mənim günahım yoxdur. Sizin oğlunuz oyuna düşüb, bir siyasi oyuna düşmüşük torpağına. Məhkəmədə deyirik, Qurban müəllim onu, məhkəmədə. Şamil Rızaquluyev aparır məhkəməni. Qulaq asın, bu nə deməkdir? Siz məhkəmədən, vəkillərdən danışın. Açıq-açıq şov, biz açıq-açıq elə haqsızlıqlara qarşılaşmışıq. Biz nələrdən keçmişik, döyüşə-döyüşə bu yeri gəlib çıxmışıq. Baxın, Şəki Apellyasiya Məhkəməsinin hakimi Mir Bahəddin Hüseynov, görün bana nə dedi dalaşdın döyüşdün, bir dəfə məni zaldan qovdu. Baxın, Qurban müəllim, məni zaldan qovdu. Hakim, niyə tələb edirsən? Axırda dedim ki, ya bu məhkəmədə mənim oğlum haqqıda mənə məlumat verir, bu məhkəmədə nə şov oynayırsınız? Siz bu qatillərin məhkəməsinə aparırsınız, yoxsa bu öldürülənləri aparırsınız? Hamısının dəyişik, yeri dəyişik, bizim salasını istifadə edir. Axırda bilirsiniz mənə dedi Qurban müəllim, Şəki Apellyasiya Məhkəməsinin hakimi qaldı ki, ay anam, ay bacım, biz bu işin üstünə açarsınızsaq, iki dövlət arasında müharibə düşər. Aça bilmərik. Başa düşmədim, o ne zoru, o ne deməkdir yəni? İndi yəni hələ bunu, mən savadsız bir aniyə deyir bunu, hakim deyir bunu. Qurban müəllim, hakim deyir. Şəki Apellyasiya Məhkəməsinin sədri Mir Bahəddin Hüseynov. Mənə deyir ki, sən dövlətə çıx deyir məhkəmədən, sən çox həm öz yerinə damsa, həm öz yerinə çıx məhkəmədən. O, məni təhqir edir, məhkəmədən çıxartdı. Çıxdım, gəldim, 18 yerə ərzələr yazdım. Telegramalar vurdum. YouTube-da özüm evimdə oturdum, çıxış elədim, paylaşdılar bütün hər tərəfə. Təzdə məhkəməyə gedəndə qayıtdı ki, Mir Bahəddin dedi ki, ay anam, ay bacım, biz bunun üstünə açarsınızsaq, iki dövlət arasında müharibə düşər. Bunun hamısının, o tələb elədiyim, o kameraları var. Burada o qədər sifarişdə açıq-aşkər hamımız etiraf edirdi. Biz sifarişə oturmuşuq burada. Açıq-aşkər etiraf edirdilər. Nətə məhkəmədə Tərdə Hərbi Məhkəməsində bu Babək Səhəmədli bir dəyə ifadə edirdi, onu İlqar Quliyev, Tərdə Hərbi Məhkəməsinin hakimi İlqar Quliyev. Onu elə bir vaxta saldı ki, mən ona sual cavab edə bilmədim istədiyimi əldə almaq üçün.
Onu çıxartdı, qaçdı. İkinci dəfə, yəni o üç nəfərin bir məhkəməsi gedirdi, beş nəfərin kimi. Bunlar şahid qismində ifadə verirdilər. Babək Səmədli, Teymur Məmmədov, həmin o 7-ci məhv olmuş Teymur Məmmədov öz hərbisinin barmaqlarını qapı arasında ağır işkəncələr qoyub, siz deyin ki, erməniyə işləmişim. Bir kambirik öz hərbisini işkəncə edir ki, deyin, erməniyə işləmişim. Bu nə deməkdir? Sonra vəzifəsi qalxıb, aparmadı müdafiə nazirinə. Baxın, orada Babək Səmədli ikinci dəfə çıxış eləyəndə, nə qədər İlqar Quliyev məni səsdi ki, dayan, sus ya, Əhmədova danışma, dedim, xeyr. Orada mən sizə deyəcəm, görün, bu açıq-açıqlar nə deməkdir siz hakimlərin? Heç bir hakim, hamı sifariş oturmuş, hamı sifariş hərəkət edir. Ağızdan çıxdı söz sifarişlə idi. Dedim ki, Babək Səmədli dedi ki, biz bu işgəncə alınanlarımız yoxdur ki, gönə hərbi qərarı yığmamışdılar. İki saatin içində deyir, biz xəbər tutduq ki, ermənilər deyir ki, oranı vurub. Mən ona sual verdim. Nətər oldu, deyirsiniz, 3 ildir, 4 ildir, bunlar erməyə işləyib, xəyanət edib, xərt ötürüblər, siyasətə danışıblar. Amma 2 saat tuta bilmədiniz, bunu vaxtında cəzalandıra bilmədiniz. Amma 2 saat müddətində siz erməni siyasətə tutdunuz ki, bura vurulacaq, kəs hərbçiləri köçübdünüz. Bilirsən nə dedi? Yox, yox, Əhmədova dedi. Onlar siyasətə danışmır, var, yerinə gedirmişlər. Onda mən ona sual verdim. Babək Səmidli, nətər oldu? 10 dəqiqə Quran İbrahimli yerində olmaya da bütün rotanı bir qalan ayağa qaldırdınız. Bu cür oyunlar qurdunuz. Amma Hüseynov Mehman, bəli, Babək Səmidli. Amma Hüseynov Mehman saatlarla 10-10 hərbisi yığıb aparmış Erməniyə, zor attırılmış, sizin ondan xəbəriniz yoxmuş. Haradaydınız? Onda İlqar Quliyev, hakim, Tərtər Hərbi Məhkəməsinin sədri İlqar Quliyev, Əhmədova aranı qarşıda oradan dövlət çıxamsa, oradan İlqar Quliyev imkan vermədi ki, axırda bu söz tapmadı mənə cavab verə. Nə Siriyazdan cavab verə bilmədi, nə yerinə getməyə cavab verə bilmədi. Qatib elədi, biz kimiyə, bizi qarşıda kimi, sizi qarşıda kimi əzəllər. Bax, biz Babək Səmidli dedi, məhkəmədə. Deyirlər, axı, mənə burada yazırlar ki, bu Babək Səmidli şəhid olub. Deyəcəm onu. Dedi ki, bax, bu Babək Səmidli dedi ki, sizi qarşıda kimi əzərlər. Mənim bir dəfə çıxışımın altına yazırlar ki, sizi qarşıda kimi əzərik, əlimdə də o yazılarlar. Qurban mənim, əlimdə də sizi çıxartmışam üzünü. Düz deyir, da qarşıda kimi əzərlər, düz deyir. Bu Babək Səmidliyə dedim ki, kimdir bizi əzər? Bizim öz dövlətimizə kimdir? Deməli, İlqar Quliyev oradan qaydırmağa deyir ki, baxın, görün, nə iş görürlər, ha, hakimlər. Əhmədova kimi deyirsiniz? Dedim, mən demirəm. Babək Səmidli deyir ki, sizi qarşıda kimi əzərlər. Babək Səmidli mənə cavab versin, görüm, kimdir bizi qarşıda kimi əzmək istəyənlər? İlqar Quliyev durmadan ara nətər qalqdısa, zaten məhkəmədə bir səs ki, dövlətsə, o burada nətər qarşıdasa, Babək Səmidli yenə aradan çıxartdı, apardı. Görün, bu nə deməkdir? Məhkəmədə gedirik bu söhbətlər. Deməli, Validə xanım, diqqətən qulaq alsın, Əsəm Vətəndə, mən sizə oxuyuram Azərbaycan Respublikası Konstitusiyasının 66-cı maddəsi. Qohumların əleyhinə ifadə verməyə, məcbur etməyə yol verilməməsi, maddən adı belədir. Diqqətlə qulaq asın. Heç kəs özünə, arvadına, ərinə, övladlarına, valideynlərinə, qardaşına, bacısına qarşı ifadə verməyə məcbur edilə bilməz. Bu deməkdir ki, istənilən adam öz verdiyi ifadəsi var, öz haqqında, öz əleyhinə, qohum qardaşına deyilir. İstənilən vurduğunu imtina edilir, bəlkə mən ifadə verməmişəm. Mən qorxudubla nə edilər demişəm mən. Başa düşünün, adamın özünün bəraat, o şeydici ifadəsi sübut sayılə bilməz işdir. Qətiyyən, bu Vyshinski deyilən bir baş prokuror olubdu, Sovet hökumətinin vaxtında, Stalin vaxtında, Vyshinski. Onun məşhur bir sözü vardı, Çariçada Kazak istifadə edilən bir ifadəsi vardı ki, sübutun çarı, sübutların çarı. Nədir? Özünü ifşa. Yəni, döyürdülər, Stalin vaxtında həmin metod Stalin vaxtından gəlirdi. Orta əsrlərdə də bu metod tədbiq olunub. İşkəncəyə məruz qoyurlar, o vaxta qədər ki, adam dözürdü orta əsrlərdə. Dözə bilirdisə, deməli, bunun günahı yoxdur, bıraxırdılar. Stalin vaxtında isə, bilirsiniz, ya boynu almasa, ya öldürülürsə, məsələn, bizə kimi. Öldürürlər, məsələn. Və onda Vyshinski o ideyanı atmışdı ortaya ki, əsas odur ki, özü boynunu aldı və əsələm, əziyyət çəkib, sübut axtarmayın. Amma bu belə deyil, axı, qanun deyil ki, heç kəs özünə, qohumlarına qarşı ifadə verməyə məcbur edilə bilməz. Ona görə də sizin o dediyiniz işlərdə alınan ifadələrin heç böyük əhəmiyyəti yoxdur. Hakim əgər namusu, ləyaqəti varsa, eşidən kimi ki, müttəhəm deyir ki,
Yok, o da ben ifadene ben dövükler alıp, dövükler vermişim. Korkuduklar benden alıplar. Derhal o subutu işte çıkartma aldı. Niye? Çünkü kanun var. Bu ülkede kanun işlemi niye işlemir? Çünkü vətəndaşlarımız hamısı, siz de daxil olmağla benim bacılarım, kardeşlerim, ben de daxil olmağla başkasının talihini laqeydik. Şimdi mənə nə? Seçkiye niye gedirim? Onsuz da öz bildiğini eləyəcəklər. Nə xeyir var ya? Belə yaşayırıq. O da bildiğini eləyir. Düz eləyir. Xanlar vəliyə milyardda yığıb. Xəbəriniz var mı? Sizin balların qanı hesabına bu Zakir Qaralov, bu Xanlar Vəliyev, bu Nəcməddinin milyonlardan dəyəri olan villaları, nə bilir bu Həsənov, nə də o general, onun villaları, milyonları var. Niye? Çünkü biz qoyun kimi yatırıq öz istirmamınızdan. Biz millet olarak qoyun kimi özümüzü aparırıq, orada bizi sağırlar, qırxırlar, kəsirlər və yeyirlər, düz eləyirlər. Hala eşek gibi minəcək de birazdan darıxmayın. Biz neyse ki özümüzü belə parı belə olacaqdı, başka yolu yoxdur. Deyəsən Nəsir bəy qoşulubdur bizə. İlham bəy ancaq Skype ilə zəng eləyin, Skype ilə. Nəsir bəy buyurun, söz sizdə. Bayağı siz Faraq Əhmədov haqqında sual verdiniz, atası biraz sakit durdu. Mən istəyirəm o ithamı, ona qarşı sürülən ithamı oxuyun. Buyurun. O bilsinlər ki, nədir itham onu Faraq Əhmədov. Düşmən hərbi qulluqçuları ilə məxfi əməkdaşlıq çərçivəsində Azərbaycan ordusunun hərbi qulluqçularının məhv edilməsi üçün öz məsləhətləri və məlumatları ilə onlara yardım etməklə qabaqcadan əlbir olmuş bir qrup şəxs olmaqla ümumi təhlükəli üsulla milli düşmənçilik niyyəti ilə Abbaszadənin qəsdən öldürülməsinə kömək etmiş, yəni digər şəxsə qəsdən həyatını məhrum etmiş, cərə çəkmiş şəxslərin hədələrini icra edəcəyi ilə real əsaslar olmaqla, öldürməklə və sağlığına ağır zərər vurmaqla hədələmiş və s. Bu tipdə o üçün gedirlər, yəni burada da kimlərinsə aparılması, düşmənə təhvil verilməsi, zorlanması və digər kimi faktlar qoyurlar. Bəni fişi verin, qulaq alsın, bax, orada yazılan şeylər var ha. Ondan sonra o hökmün özündə, o təsvir hissəsində, o subutlar bir-bir təsvir olunmalıdır ki, Əhmədov, filan nömrə telefonla, ermənilərin filan nömrə telefonuna, filan məzun mesaj göndərib, bu mesaj götürülüb onun telefonun filan markalı telefonun içərisindən, mütəxəssislər iştirakı ilə, kim onu götürüb, hansı qayda götürüblər, bunlar hamısı yazılmalı deyil bir-bir. Məsləhət verib, necə, nə məsləhət verib? Zəng eləyib, kimə zəng eləyib, saat necə zəng eləyib, hansı növrədə, hansı nömrə zəng eləyibdir? Bizim əskər aparıb, kim aparıb, var aparıb, necə aparıb, nətər olubdur? Bunlar hamısı o təsviri hissəsində hökmün. İttihamnamədə də geniş yazılır. Var mı orada? Dədəsinin xəbəri yoxdur, oxumur ki. Dədəsi oxumur, bir hökmü deyə bilmir ki, mənim balam neyinibdir? Konkret xəbəri yoxdur adamın. Bu isə necə bilmək edirlərsin? Burada ancaq işkəncə almış ifadələrə əsaslanaraq bu ittiham irəli sürüblər. Yəni, real olaraq nə telefon danışıqları, nə fake görüntüləri ya başqa bir şey, heç bir məlumat yoxdur. Yalnız ağır işkəncəli altında alınmış ifadələrdən başqa heç nə qoyulmur. Maddi sübut heç bir şey sübut aydındır, qoyulmur. Aydındır. Mən də sizə deyirəm, hüquqşünas kimi ki, o adamların öz əleyhlərinə verdilən ifadələr var. Onların heç bir qiyməti yoxdur. Onlara məhkəmə yalnız ona istinad eləyib hökm çıxara bilməz. O vəkil hakimin namusu yoxdur ki. Necə onun mən? Həmən itlab dövürlər özüm-özümü, şərliyirəm özümü. Bilirsiniz də siz. Bəzən insanlar daha ağır cinayətdən yayınmaq üçün özü haqqında yalandan gerdiyə ki, mən uğurlar eləmişəm, adam öldürür, bey. Ki, gem türmüyə, məndə şübhələnməsinlər, izitirim. Budur, reallıq budur. Burada bayaqları Validə xanım imkan vermədi, mən fikrimi tamamlayam. Çox vacib bir fikir demək istəyirdim, Validə xanım qoymadı. Əsən vətənlər, indi hörmətli İlham bəy də qoşuldu bizə, birazdan yəqin o da öz fikrini deyəcək bu barədə. Latent cinayətlərdən danışırdım. Azərbaycan qadını zorlanır, İngiliz qadını, Fransız qadını zorlanır, gedib onu 90% xəbər vermir polisə. Abrına qısırır, nədənsə çəkinir, gizli qarı cinayət. Soruşuram, o Azərbaycan kişiləri var, gəlib durub üzrünə ki, bu mənə partı zorladı yolda, nəmli nədir? Biri Cəlləbatdan, biri hardansa. Onların hamısını siyasını çıxartmaq lazımdır. O şahidlər var, yalan şahidlər. Onların çoxu ola bilsin ki, əxlaqsız gecə güdədir, ola bilər.
Ola bilər doğuda kim nəzə bu işlə məşğul olsun da kim nəzə başqa yerdə. Və onları da gətirib istənilən adamın üzə qoya bilərlər. İstənilən adamın and olsun Allah. Sabah İdam Əliyev üzə gəlib durar ki, İdam Əliyev mənə zorluq göndərəb əskərliyə. Bunların şəxsiyyəti yoxdur ki. Baxın, qadının özünə rəvə bilmədiyini bir kişi gəlir məhkəmədə, deyir ki, bu adam mənə zorluyubdur. Siz də bu inandırıcıdır. Mən sizə bir hüquqşünas kimi deyirəm ha. 100 belə hadisədən 99-u gizli qalır. Adamlar, kişilər ən azı gedir özü intiqamını alır, qisasını alır və yaxud da o abrından görə ki, əsaba mənim məhlədə deyəcək bu filan kəsdir. Bilirsiniz də, bu tip adamları məhlədə bir dənə cəb, oğlan özü yaxın buraxmaz. Onlara artıq kişinin baxmır ki. Düzdürmü? Bu oğlan necə kişidir, bu necə şəxsiyyəti var ki, bu gəlin məhkəmədə deyir ki, məni filan kəs zorlayıb filan yerdə. Bu inandırıcı bir şey deyil. Baxmayaraq ki, deməli daha doğrudan kimi zorlanıbsa, kimə qarşı da qanunsuzluq olubsa, gəlib deməli deyil məhkəmədə. Amma mən sizə reallığı deyirəm ki, 90%, 99% bura gizli qalır. Deməli, bu işlərdə zorlama faktları ilə gəlib onun bunun üzə duranlar var. Onlar hamısı, bunlar uxar şahidləridir, öyrədilmiş adamlardır və ya da əxlaqsız gədə gözə qalıb oylardır üz işləyən anabacılarından. Bunlar qalıb oylardır, bunlardan istənilən adamın üzünə sən istifadə edə bilərsən. Məsələ budur, bu reallıq beləncidir. Qurban bəy, onlar bir dəmi daxil edeyim. Siz təsəvvür edin, bu işdə bütün hallarda o proses var. Yəni, kimisə zorlanması üçün şərait yaradıb, yəni ki, bu cinayətkar saydıqları insanlar, həbs olunanlar, güya ki, kimisə təhvil verib. Siz təsəvvür edin, orada dindirmə prosesinin materiallarında göstərir ki, 6 nəfər əskərimizi əlində silahla aparırlar düşmən tərəfə və 3 erməni onları zorluyor, gözlərini bağlayırlar, arxasından təpiklə vururlar. Minalanmış ərazidən bizim əraziyə qədər. Əlində silahla bunlar qayıdırlar. Bir dəfə təkrarlanmır. Bu insanlar ikinci dəfə yenə gedirlər. Ya tutaq ki, birinci dəfə onlar bilmədilər, xara aparılırlar. İkinci dəfə artıq bilirlər ki, zorlanmağa gedirlər. Amma bunlara əlində silahla yenə gedirlər. Yəni bu bir nəfər deyil, iki nəfər deyil, beş nəfər deyil. Yüzlərlə hərçimizdən söhbət gedirik. Yəni, heç kəsin qeyrəti olmaz ki, biz silahından istifadə edəsin. Yəni, bu dərəcədə absurd şeylər yazılıb orada. İndi mən bütün o çılpaqlıqları istəmirəm, açam. Amma bütün hallarda bu var. İndi təsəvvürlün, bu ekspertiz rəylərinə gələrəm, bir məqamı xatırlatmaq istəyirəm. Demək, mənim oğlum işində zərər çəkmiş, 7 ildən sonra ekspertiz rəy verir ki, arxa keçidində xəsarət var. Amma təhlükə hadisələrində bir ay ötdükdən sonra arxa keçidində xəsarəti müəyyənləşdirib bilməməyini göstərir. Səbəb kimi də göstərir ki, 1999-cu ildə demək, tibbi ekspertlər haqqında qərarın 56-cı bəndində qeyd olunur ki, bir dəfə olan xəsarətləri ekspertizə aşkar edə bilməz. Və bu səbəbdən də bunların arxasında, arxa keçidlərində bu xəsarətləri aşkarlaya bilməyiblər. Bir aydan sonra, amma 7 il qabaqdan olanı bunlar aşkarlayıblar. Yəni, ekspertizaların nə dərəcə gülünc bir saxta olduğunu sübut eləmək üçün deyirəm. Və yaxud da zərər çəkmiş ifadəsində göstərir ki, bir dəfə mənə ermənilər düşmən təcavüzə məruz qoyub. Və vəkilin sualına cavablandırır ki, arxa keçidində xəsarət, qan axma heç bir şey olmadı. Amma ekspert yazır ki, dəfələrlə bu təcavüzə məruz qalıb. Bu da bir ziddiyyətdir. Yəni, bu işin içində o qədər ziddiyyətləri, məqamları görürsünüz ki, Qurban bəy. Yəni, bu işlə oxuduqca adam bilmir ki, hansı ziddiyyətə hardım keçir. Sizə mən başqa bir sual verim. Sizə başqa bir sual verim, tamaşaçılar da bilsinlər. Məsələn, siz heç fikirləşirsiniz ki, bugünə qədər ağlıca yarabmı ki, soruşasınız öz-özüdən ki, yaxşı, mənim oğluma onsuz da vətənə xəyanət maddəsi verilir də, 274. Bunun yanında bu oğurluq, nə bilim, silah oğurluğu, düşmənə silah vermə, zorlama, bu nəyə lazımdır ki? Heç fikirləşmişsiniz bu arada? Qurban bəy, mənim oğlumun ətrafında bunlar baş vermir. Çox təəssüf o ki, mən bunu deyəcəm. Mən şəxsən təhsildən soruşmuram. Mən təhsil uşağı demirəm. Bir məqamı deyim, baxın, bax, həmin oğlumun işində, həmin hərbi hissədə nə 2010-cu ildən qabaq, nə də sonra heç bir adam cinayəti məruz qalmıyor. Cinayət məcələsinə məruz qalmıyor. Yəni, tutulmuyor, həbs olunmuyor. Yəni, bir nəfərin orada işləməsi və heç kəsin xəbər tutmaması və yaxud bunlarda deyək ki, zəncirvarı qoşublar bir-birinə. Orada isə nə əvvəlində, nə sonrasında bir hadisə yoxdur. Ya da qeyr-adi bir hadisə, kiminsə ölümü, kiminsə başqa bir partlayış, heç bir şey baş verməyib. Ümumiyyətlə, heç bir şey baş verməyib. Ona görə də çox maraqlı bir şeydir. Bunlar
Mən bilmirəm. Bunlar nə gəldi istəyirlər, necə istəyirlər, necə düşünürlər, o cür də yazıblar. Yox, elə bir şey də olmuyor. Siz söylediğiniz sualı da verin. Bir şey deyim mən. Sizin uşağı olabilsin ki, verməsinlər. Ümumiyyətlə, sizin uşağı neçə maddə veriblər, mən deyin? 3 maddə, 2 maddə daha doğrusu. Bəs mən onu sizə soruşuram da, onu soruşuram ki, bayaqdan sizdən. Ki, qardaş, vətənə xəyanət veriblərsə, əlavə 2 maddə nəyə lazımdır? Siz düşünmürsünüz bu barədə? Bəli, əgər vətənə xəyanət ittihamı təsdiqləmək üçün mütləq lazımdır ki, zorlama faktı olsun. Ay, soba, buna indi hörmətli İlham bəy deyər, buna dejurnur, rusların vaxtı maddə deyirdilər, dejurnur maddələr. Yəni, hər ehtimara qarşı mütləq buşet verirlər ki, ilişdirməyəndə, birdən səbəb alınməyəndə biri qasdəç olmasa. Eslərin vaxtında bunu verirlər nə? Deməli, mütləq hamının, mütləq olmalıydı şey, narkotik. Ya qarası silah, o narkotik dəbdə. Narkotiki hər ehtimara qarşı verirdilər, onunla tuturdular. Döyüb boynuna qoyub, ölümü qoydular boynuna. İlham bəy, buyurun. Təşəkkür edirəm, Qurban bəy. Qonaqlarınızı salamlayıram. Mən ola bilsin ki... Deyəsən, bir dəqiq, bir dəqiq. Deyəsən, Valide xanım sizə demək istəyirdi. Bəli, bəli. Buyurun. Açıqdır mı, Qurban bəy? Açıqdır, bəli. Siz bəyək dediniz ki, 99% yəni örtülü qalır. Bilirsiniz, Səfahid İmranın mana deyib, qol çəkmək istəyirdi. Biz bunu ona görə belə yazmışıq ki, biz utanaq. Bu zorlama söhbətin ona görə yazılar. Siz dediyiniz kimi. Qəsdlə yazıblar ki, biz utanaq, avrımıza bükülək, bunu aşmayaq. Bəli. Amma halbuki mən ona cavab verdim. Şəfaət İmran olmağa dedi ki, çağıranda, ana sən məhkəməyə getmə. Orada çox pis bir abırçı şeylər var. Dedim, mən oğlumdan ötürü yanar közün üstə gedəcəm. Mən oğlumdan ötürü gözümü bağlayası olsanız, gecəyle qarışan körlaşacağım. Bunu yəqin biləsiniz. Məni, siz də məni bağışlayın. Dedim, siz məni lütdürüb deyəsi olsanız, yenə mən balamın haqqına ötürü, balamın alçatmaq üçün hər yoldan keçəcəm. Bunu bilin, məni dayandıra bilin deyəsiniz. Mən o məhkəmədə iştirak edəcəm. Bəyax göstərirdim, siz yəqin başınız qarışdı. Siz düz deyirsiniz, Qurban bəlim. Ona görə bunu belə yazıblar, bu zorlamanı yazıblar, bütün uşaqlara yazıblar. Utandığımızdan bunu ortaya çıxartmayalım. Bəli, bəli. Amma düşünmürlər ki, balıya olan ana balasından heç vaxt vazgeçməz. Bir də hansı balalar var? Mənim oğluma bəyax dedi, Qurban bəlim. Nə bir ifadəsi var? Nə bir şahidi var, heç nə, mənim uşağımı yer götürüb aparıb yoxdur. Bir dənə ifadə nə əleyhinə var. Bir nəfər Baxşəliyi Babək gətirdilər məhkəmədə. Həmin oğlanda üstü açıldı ki, görün nə deməkdir. O video çəkib oğlumun orada bu hərbi prokurorluğa qarşı güya gedib də. Çəkdiyinə görə onun işgəncə verənlərdən imiş. Onu atıb içəri, elə işgəncələ veriblər, özünü zorluyublar, elə işgəncələ veriblər. Məcbur qovlar ki, heç kəs yaxın durmur, quluya verirsə, sən gedə o da şahid deyilər. O istədi ki, deyək ki, güya mənim oğlum etiraf edirdi ki, mən bu işləri görmüşəm, onda şəkili çıxartdım, dedim, mənim oğlum hansıdır, göstərdi. Tanımadı. Dedim, nə hündürlüyün, dedi, uzunudur, köküdür, arıqdır, kim idi? Nə qədər İlqar Quluyev çığırdı, nə qədər oradakılar istədi, mənə kilsə? Dedim, xeyr, dayanım, bütün zala yana durğuzdu, imkan vermədim onları, tutdum oğlanı, tutdum. Dedim, səni mən boşlamayacaq. Mənə de görüm, hansıdır mənim oğlum, nə uzunudur, kim idi? Məhkəmədə çıxartdılar, əlindən aldılar, qaçırdılar. Siz elədiyinizi, vay, xanım, bir dəqiqə, siz elədiyinizi vəkil eləməlidir məhkəmədə, vəkil. Bəs vəkil olunur, siz nə onu eləyirdiniz? Vəkil eləmirəm, vəkil, baxdım ki, vəkillərin hamısı bunların vəkilidir. Mən özüm vəkil əvəzdən vəsadətlər də vermişəm, tərəflərdə hər bir şey eləmişəm ki, Avropaya mənim uşağımın işi qərardan da getdi. 5 nəfər qatili də vəsadətlərim vardı, qatillərin də işindən gedib, hələ bu 3 nəfərin qatili verilməyib. Mən bunu bəyək sizə göstərim, elə belə göstərmək. Baxın tarixlə, Qurban müəllim. Baxın, 11 dekabr 2017-ci il. Şəfaət İmranov məni qeyri-qanuni hüquq varisə uzaqlaşdırıb, halbuki mənim 2 dənə ərzəm var əlində, heç birini qəbul eləməyib. Mənim əvəzimlə bir vəkil tutub, akit bilmək kim o? Baxın, bu 2 ərzənin birini, mən bir dənə onu deyim ki, sizə bu vaxtı təzə vaxt idi. Mən bilmirdim ki, bunu aparıb peçatlatdıram, dəftərxanadan alam əlmə. Bircə dənə bunu peçatlatdırmamışam. Amma tarixi, yəni icra hakizadından, Sovet sədrindən aldığımızın qolu, Sovet sədrinin qolu altındadır, tarixi qolu altındadır ki, mən
Mən 14 adla imtina edirəm, sonra məni başa salırıq, mən onda imtina edirəm, mən ərzə yazam ki, mən bu oğlum güya ki, vətən xaindir, bu işlərlə məşğul olur, bu uşaqla imtina edirəm. Halbuki mənim ərzələrim var əlimdə, hamısı qeyri qanlı, nə oğluma bir ifadəsi var, nə bir dənə üzrə duran ifadəsi, heç bir şey mənim oğlum haqqında. Aparıb qoyub faqiyyənin oğlu yalanına tərəsi bir tərəfdən tanımadıq başqa rayonlardan, başqa hərbi hissələrdən, o da əlimdə ərzəsi var ki, mən bu oğlanı tanımıram. Mənə cavab verən yoxdur, bütün sənədlərim var əlimdə. Buyurun İlham Əli. Qurban bəy, mən Qurban bəy, onlar icazə olar mən. Buyurun, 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 buyurun. Mən ola bilsin ki, dərhal sizdən ayrıldım. Mən el üçündə bu məsələ bugün müzakirə olunacaq. Çalışacağam ki, mən el üçün istəyirsiniz gəlin beləliyə. İstəyirsiniz gəlin beləliyə. Vaxt keçir, mən də çıxmalıyam. Burada problem var. Onsuz da biz sabah davam edəcəyik elə bu tərkibdə. Siz el üçündə bunu davam edin. Sabah da bizim efirdə bir həftə bunu biz analiz edəcəyik. Buyurun. Qurban bəy, mən xahiş edirəm bir dənə Cinayət Prosesual Məcəlləsinin 126.6 maddəsini bir dənə efirdə göstərəsiniz. Ki, yəni bundan söhbət bitsin. Bir də mən burada qısa bir münasibət bildirəcəm o... Cinayət Prosesual Məcəlləsin? Cinayət Prosesual Məcəlləsi 126.6. Siz onu göstərin, mən deməli yenə bir daha qonaqlarınızı salamlayıram. Mən sizdən bir dənə dünən xahiş eləmişdim. Validə xanım dünən iştirak eləmirdi. Mən dedim ki, siz, çünki bayaqlarım Kamal bəylə dedi ki, bunun vəkili belə gedib, bir həftədə üz üstə yatıb, neyiniyib? Üz üstə yatmaq lazım deyildi Kamal bəy. Orada bilirsiniz neyinəmi? Burada başqa müdafiə metodları seçmək lazım idi. Və bugünkü günü üçün ki, bu Azərfirudum efri ki, qaynayır ha bu işlər. Və belə bir şeydir, bunu o qədər böyütmək lazım idi ki, mahiyyət üzrə bu işin o dərindən o qədər araşdırmaq lazım idi ki. Yəni, bugünkü gündə baxın, siz 2000, artıq 4 ilə yaxın müddət keçibdir. Siz heç bir haqqınıza, hüququnuza bərpa eləmək üçün heç nə nail ola bilməmişsiniz. Bu bir. Yəni, burada vəkil bir mənalı şəkildə heç bir, belə deyim də, o belə vicdanı ilə, tam vicdanının səsinə qulaq asıb fəaliyyət göstərən vəkil olmuş bu bir mənalıdır. Bir də mən sizə dünən xahiş edəmişdim ki, hələ özünün yaşadığı, çünki bilirsiniz də Qurban bəy, burada biz fikirləşdik ki, belə qərara gəldik ki, tamamilə ölkə rəhbərinin göstərişi ilə tamam başqa bir araşdırma belə sektoru yaradılmalıdır, qrupu yaradılmalıdır. Ya deputatlardan ibarət, ya müstəqil, hər bir deməli o deməli peşə sahibindən orada, xüsusilə hüquqşünaslardan, müstəqil hüquqşünaslardan ibarət bir komissiya yaradılıb, bu iş araşdırılmalıdır. Yəni, elə bir səviyyədə araşdırılmalıdır ki, bütün detallar burada müəyyən edib öz hüquqi qiymətini almalıdır. Mən sizdən dünən xahiş eləmişdim. Hərə öz yaşadığı ərazidə seçdiyiniz deputata mütləq rəsmi müraciət edin, öz xəbərnaməli onun ünvanına həmin məktubu göndərin, deməli, bir surətində mütləq o sahibə Qafarovaya göndərin və oradan siz o cavabları alın, rəsmi cavab. Rədd cavab alasınız, başqa belə deyək ki, mahiyyət olmayan, mənası olmayan cavab fərq eləmir. Amma rəsmi olaraq siz, bir baxın, bir 25, əgər 25 ayrı-ayrı deputata, 25 insanın sizin adınızdan o ərzələr daxil olsa, mən tam əminəm ki, burada bir tərpəniş olacaqdır. İndi biz bu növrəni qoymuşuq, 100% nəticədə olacaqdır. İndi 126.6-nı da Qurban bəy, siz özünüzə təhlil verin. 126. Onlar mən sizdən ayrılım. 126.6, tələsməyin, yox, tələsməyin. 126.6, təqsirləndirilən şəxsin cinayət törətməkdə öz təqsirini etiraf etməsi yalnız iş üzrə bütün sübutların məzmusi ilə təsdiq edildiyi halda ona qarşı iddiamın əsası kimi qəbul edilə bilər. Bir dinə söz deyim İlham bəy. Siz başa düşdünüz. İlham bəy, mən öz deputatımıza yazmışam. Rədd cavabını almışam. Qəbuluna düşmək istəmişəm. Gedib qapısında iki zətdə durmuşam. Sizin oğuz bura eləyib, baxılmır. Mən, siz dediyiniz deputatların, hamısına ərzələrim var. Əlimdə kitansı ilə ərzələrin kopyası əlimdə. Deputatınız kimdir? Tahib Əliyevdir, deyər. Sahib Əliyev. Yazmışam. O deputat deyil, o təyin olunmuş adamlardır. İki dəfə yazmışam ərzə. Qəbuluna düşmək üçün hələ bir başqa bir adama minnətlicə çalmışam. Bir tarix də mənə təyin edib.
Sonra kabul eləməyibdir. Gəlin beləyir, mən üzr istəyirəm, Valide xanım, üzr istəyirəm, gəlin beləyir. Biz El Üçün TV-də mani olmayaq, İlhan bəy getməlidir ora, orada da bu mövzu, sizin bu mövzu müzakirə olunacaq. Sabah saat 21:00-da efirdə sizi gözləyəcəm, oldu mu? Sabah davam eləyəcəyik. Təşəkkürlər, çox sağ olun, minnətdarım hər birinizə, var olun. Əsən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, baş verən bu hadisə milli dövlətçilik məsələsidir. Bu məsələyə laqeyd qalan xalqın şərəfi və ləyaqəti ola bilməz. Ona görə də hamıdan xahiş edirəm, bütün televiziyalardan, bütün blogerlərdən, ən azı bu həftə bayrama qədər biz bu baş verənləri xalqımıza çatdıraq, tələb eləyək İlham Əliyevdən ki, tədbir görsün bu məsələlə, bax görək hələ doğrudan mı İlham Əliyev özü tapşırıq verib ki, Azərbaycan əsgərini belə sındırın, zorlayın, yoxsa Xanlar Vəliyev, Zakir Həsənov və onlarla namussuz adam bu işlə məşğul olub, indi bu şahini yaydırırlar. Gecəniz xeyrə qalsın, sabah saat 21:00-da görüşmək ümidi ilə, sağlıqla qalın.